Salam əziz dostlar, canlı yayımız başlayır. Üç bucaqdasınız. Mən Kamran Əsənli, qonaqlarımızı təqdim eləməmişdən əvvəl sizə ənənəvi müraciətimiz var. Ənənəvi müraciəti biz deyirik ama cavabını siz bizdən yaxşı bilirsiniz. İşarə, like işarəsidir, bəyənmə işarəsi deyə bilərsiniz ona. Tıklayın onu zəhmət olmasa ki, bir nəfər, 10 nəfəri də dəvət edəcək bizim canlı yayımıza. Əgər kanalımıza abunə olmamısınızsa, canlı yayın zamanında abunə olsanız, daha çox insan bizə baxacaq və daha çox burada danışılanlara eşidiləcək. Dünya çox mühüm mərhələdədir, tektonik dəyişikliklər var və olduqca mühüm mərhələlər bizi gözləyir irəlidə. Dostlar, qonaqlarımız isə millət vəkili Ceyhun bəy Məmmədov. Ceyhun bəy, xoş gəlmisiniz. Xoş gördük. Və siyasətçi müxalifət nümayəndəsi Seymur bəy Həzri. Seymur bəy, xoş gəlmisiniz. Xoş gördük. Təbii ki, elə bir məqam gəlib çatıb ki, dünyada, Azərbaycanda gedən proseslər önəmli olsa da, amma həm müxalifət, həm iqtidarda dünyada gedən proseslərdə Azərbaycanın marağını düşünürlər və Azərbaycanın marağı da indi Ukraynada həll olunur. Bu belədir, kimsə bunu qəbul etsə də etməsə də, amma biz gəlin Ukraynada gedən bu hərbi dəyişikliklərdən, yəni Ukraynanın qalibiyyətindən daha çox danışacağıq, amma ondan əvvəl bir şeydən, Ceyhun bəy, sizdən elə başlayaq, baxın. Biz həmişə düşünürdük ki, dünyada bir neçə hərb dövlətləri var, yəni İngiltərə, Böyük Britaniya, yəni Amerika, Türkiyə, Rusiya onların sırasındaydı, Rusiya onların sırasındaydı və düşünürdük ki, bu hərb dövlətlərinin özünün bir zabitlər plastı var və o zabitlər plastında öz kodeksi var. Yəni, Ruslar hafif deyirlər axı, ofiserskaya, çeys, zabit, şərəfi filan. Biz bunu görürdük, amma tarixdə də izləmişik 17-ci ildə, 1917-ci ildə, yəni ondan əvvəl də, sonra 45-ci ildə də bu plastın gözə görünməyən hərəkətlərini hiss eləmişik hər halda. Amma indi baxın, Putin həmən o plastın gözünün önündə, Kadırovu, yəni Rus generalitetinin nifrət elədiyi bir adamı, zəhlisi getdiyi bir adamı general polkovnik elan edir. Özü o məqamda ki, Ukraynada məğlubiyyət var, Rus zabitliyinə, Rus ordusunun böyük məğlubiyyəti var. Kadırov onları nəyə ki tənqid edilir, təhqir edilir Rus zabitlərini. Amma Rus zabitlərini bu qədər, belə, demirəm indi şərəfsiz, amma yes, Rusca deyək, esli yes, ofiserskaya çeyst, onlar gələ cavab verirdilər Kadırova. Amma Rus zabitliyin səsi çıxmır. Sizcə səbəbi nədir? Tamamilə mi ölüb bu plas? Tamamilə mi onlar yoxa çıxıblar və bu qədər zəif və qorxaqdılar? Sizin də qeyd etdiyiniz kimi, ümumiyyətlə dünyamızdə, həm də regionda çox ciddi proseslər gedir və bu baxımdan əlbəttə bizim üçün Rusiyanın daxilində gedən proseslər həm maraqlıdır, həm də biz onu təhlil edib özümüz üçün də müəyyən nəticələri çıxarmalıyıq. Ümumiyyətlə, bu Ukrayna müharibəsi bir çox məsələləri açıq aydın göstərdi. Yəni, Rusiya silahları haqqında, Rusiya hərbisi haqqında, Rusiya zabitləri haqqında olan təsəvvürlər də dəyişdi. Yəni, əslində, bir dövlət olaraq Rusiya haqqında fərqli bir yanaşmalar var idi. Yəni, qeyd olunduğu kimi, dünyanın bir neçə güclü dövlətlərindən biri kimi xarakterizə olunurdu. Düzdür, yəni müəyyən sahələrdə problemlər olsa da, amma bir qəbul olunurdu, yəni Putinin özünə münasibət, hətta xatırlayırsınızsa, bəzən onu dünyanın ən güclü liderləri sırasına statistikaya salınırdı. Amma bugün Rusiyada vəziyyət fərqlidir, bunun müxtəlif səbəbləri var. Səbəblərdən biri odur ki, Ukraynanı bilir ki, nə üçün Ukraynada döyüşür. Amma Rusiyalı üçün aydın deyil ki, o nə üçün Ukraynada döyüşür. Motivasiya yəni. Bəli, yəni bu bir mənalıdır və əlbəttə biz bu döyüşlərdə də bunu açıq aydın müşahidə edirik və Rusiyanın daxilində də bunu qəbul etməyənlər, çünki bu açıq aydın qardaş qırğınıdır. Rusiyanın daxilində bunu qəbul etməyənlər də var, amma heç biri müqavimət göstərə bilmir, səsini çıxara bilmir, çünki o dəqiqə sərt cəza tədbirləri tətbiq olunur. Yəni, bu bir mənalıdır. İstər indi son baxın, özdə kifayət qədər söhbət sərt demək cərmələrdən və sanksiyalardan gedir. Kadırov məsələsinə gəldikdə isə bilirsiniz ki, Ukrayna məsələsində ən belə öndə gedən, ən çox Putini dəstəkləyən şəxslərdən biri də odur və yəqin ki, siz də o videoda gördünüz ki, Kremldə, Rusiyada həmin dörd bölgənin ilhaqı zamanı, o hətta sevincindən də ağlayırdı. Məncə gələcək günü üçün ağlayırdı o desəm. Belə görünür, çünki o da hiss edir ki, onu daha çox böyük bəla gözləyir. Bəli, yəni faktik olaraq, ümumiyyətlə, yəqin siz də müşahidə etmişsiniz, Rusiya rəhbərliyinin Putinin Çeçenistana xüsusi bir münasibəti var.
Və bu təkcə zabitlər tərəfindən yox, hətta digər respublikalar tərəfindən də bir mənalı qarşılanmır. Yəni Çeçenistanın büdcəsi daha fərqlidir. Çeçenistanın inkişafı daha fərqlidir və o baxımdan yəni onun bu xidmətləri, Çeçenləri ora göndərməsi, onların müharibədə iştirakı və tez-tez Putinin adından müxtəlif bəyanatlar verməsi onu bir xüsusi mərtəbəyə gətiribdir. Amma Rusiyanın daxilində, yəni siz dediniz o zabit şərəfi ilə bağlı məsələyə gəldikdə isə, yəni bugün ümumiyyətlə Rusiyada nə hansısa dövlət məmuru, nə hansısa zabit öz səsini çıxara bilmir. Hı. Yəni bu çıxaran kimi o müəyyən metodlar, cəza tədbirləri düşür işə və bu istiqamətdə bu adımlar atılır. Və burada digər bir məqam isə ondan ibarətdir ki, indi bilirsiniz, müxtəlif proqnozlar var və bu gün verilir. Və görünən odur ki, Rusiya hələ ki prosesin sonuna kimi getməkdə israrlıdır. Yəni, çoxlu sayda vətəndaşın orada yəni, həyatını itirməsinə müxtəlif rəqəmlər səsləndirilir və çoxlu sayda texnikanın itirməsinə baxmayaraq bu istiqamətdə işlər gedir. Ona görə burada yəni o zabitin artıq biz deyə bilərik ki, şərəfi qalmayıb və onun artıq hansısa bir münasibət bildirmək imkanı da yoxdur. İndi kadrlara hamımız baxırıq ki, yəni Ukrayna daxilində hansı proseslər gedir və bir də yəni bu açıq aydın onu göstərdi ki, nə Rusun silahları, nə də Rusun ordusu bu müharibəyə hazır idi. Yəni, biraz fərqli formada desək, yəni Rusiya mifi, Rusiya güclü ordusu, silahı mifi də dağıdıldı və biz deyərdik ki, əslində bu proses kifayət qədər Rusiyanın əleyhinə işlədi. Artıq yəni, o təsəvvürlər zədələndi, artıq o silahları almaq istəməyəcəklər. Yəni, burada bir çox məsələlər var və bu proses də hələ ki, bu istiqamətdə gedir. Amma heç də vəziyyət ürək açan deyil. İndi bilirsiniz ki, bəzi ekspertlər artıq nüvə silahının işə düşməsi ilə bağlı, düşə biləcəyi ilə bağlı müxtəlif proqnozlar. Onu müzakirə edəcəyik ayrıca. Nüvə silahını ayrıca müzakirə edəcəyik. Biz təşəkkür edirəm Ceyhun bəy. Burada indi Seymur bəyə sual verəcəyik. Seymur bəyə sualı verməmişdən əvvəl bəzi məqamları istəyirəm ki, fikrimi bildirim. Bura üç bucaqdır deyənə bəzi məqamlar var ki, düzdür. Tamamilə doğrudur. Qadırov Putinin bütün əmrlərini yerinə yetirən və sıravı əskəri elan edib Putinin və Putin uğrunda hətta sinəsini irəli verib ölümə hazır olduğunu Rusiya imperiyasının, baxmayaraq ki, Rusiya imperiyası ən böyük bəlanı, heç Buçada olan o hadisələri daha çox Çeçen xalqının başına gətirib, amma Qadırovu Çeçen sayma olmaz, Qadırovçıdır və onun əskərləri Qadırovçıdır. Amma mən Putinin verdiyi səfərbərliyi haqqında qərarı birinci pozan oldu. Birinci cırdı tutuladı qırağı, çünki dedi ki, biz 267% Seymur Bey belə dedi, 267% planı yerinə yetirmişik. Mən necə ölçüblər onu 267 yoxsa 264%? Herhalde bu araya qoymaq idi Putini, bu bir. İkincisi, Qadırov bir sözlə işlətdi. Qadırov figura çevrilir yavaş-yavaş, deyim siz Rusiyada, çox önəmli figura çevrilir. Həmən o zabitlərin şərəfini itirməsi nəticəsində və xalqın qorxaqlığı nəticəsində, Rus xalqının qorxaqlığı nəticəsində. Qadırov bir sözlə işlətdi, dedi ki, Putin 2 milyon yarım güc strukturunda adamı var. Onu demək ki, lazımsa kesin onlar vuruşsunlar. Heç səfərbərliyə ehtiyacı da yoxdur. Səfərbərliyə görürsünüz də nəticəsində aldadı. Məncə bu deməkdir ki, sənin 2 milyon yarım güc strukturlarında insan var. Əgər mən öz səfərbərliyi, sən elan edin səfərbərliyi nəticəsində öz ətrafımdakı ordunu ora göndərsəm, onda mən qalacağım müdafiəsiz. Çünki sabah biz, hələ bizi realdə, məncə ona görə ağlayırdı. Çünki Qadırovun, baxın, bir neçə onun rəqibi var. Birincisi həmən generalitetdir. Onlar indi hələ ki sakitdirlər. İndi siz öz fikrinizi deyəcəksiniz. Bəlkə gələcəkdə onlar hansı hərəkəti keçirdi. Bu bir. İkincisi öz ətrafındakılardır. Çünki onlar bilirsiniz pula görə ora yığışıblar. Bu Qadırov zəifləyən kimi onun bütün malını dövlətini almağa hazırdılar onlar. Üçüncüsü öz xalqıdır. Çünki öz xalqını əzib o nəzarət altında saxlamaq demək deyil ki, hər şey onun əlindədir. Orada etirazlar var. Onların zəhləsi gedir o Qadırovdan xalqın. Bu üçüncü. Dördüncü qüvvə Ukraynada vuruşan indi Çeçen əskərləridir. Xaricdə olan Çeçen hakimiyyətidir, hökumətidir. Bəli. Var hazır, onlar var. Onlar ən belə demək, bəlkə də birinci onları çəkməli idim, amma çox qüdrətli o rəqibdir. Dördüncü Türkiyədir. Türkiyədir, gəlib bunu açıq deyək. Soçida gəlib Canan Bərdoğanla görüşməyi də istəyirdi. Çünki Tudayeva Türkiyədə heykəl qoyulanda, hansı şəhərdə heykəl qoymuş, yəni bundan çox hansı şəhərdədir. O heykəl qoyulanda Qadırov demiş ki, mən də burada ocalana Türkiyə deyir. Mən də çox burada böyük səhv eləmişdim. Çox böyük səhv idi, başından böyük səhv eləmişdi və o deməli Türkiyədə var.
rəqiblərin içində. Siz də Seymur bəy, bunlar hamısı mən sadaladım burada, amma Qadırova, bax indi Ceyhun bəy dedi ki, istənilən cəzanı o istənilən cəzanı siyasi orada insana, hərbiçiyə verə bilir Putin. Amma mən əmin deyirəm ki, o Qadırova o cəzanı verə bilər. Məncə verə də bilmir. Yadınızdadırsa, Amerika Birləşmiş Ştatlarının prezidenti Biden hələ müharibədən bir neçə ay əvvəl belə bir fikir işlətmişdi ki, əgər Rusiya Müdafiə Nazirinin Arlanda ştatında böyük bir malikanəsi varsa və onu da Amerikada hamı bilirsə, biz niyə müharibə eləyək? Belə bir fikir işlətmişdi. Niyə sərt danışaq? Yəni Rusiyanın pulları bizdədir, burada da Amerikada. Və Rusiyanın Müdafiə Nazirinin Amerikada korrupsiya ilə yığılmış pulları varsa, yəni bu çox ciddi məsələ idi, mesaj idi. Həm Müdafiə Nazirinə, həm Rusiya ordusuna, həm o Müdafiə Nazirinin arxayın olan qüvvələrə. Rusiya zabitinin şərəfinə gələndə əslində fövqəladə hallar sistemindən çıxmış bir adamı gətirib onların başına nazir qoyanda o məsələ həll olunmuşdu. Əsgərlikdə olmayan ömrədə. Yəni bu məsələ o zabit şərəfi məsələsi həll olunmuşdu. Qadırovla bağlı məsələ mürəkkəbdir. Ona görə ki Qadırov cinayətkardır. Və Rusiyanın Çeçenistanın Putinin Çeçenistanın büdcəsini artırması Çeçenistanın büdcəsini artırmaq deyil. Qadırovun büdcəsini artırmaqdır. O Qadırova şəxsən göndərilən pullardır. Və hal-hazırda ona rütbənin verilməsi ona mane olmamaq üçündür. Putin o rütbəni Qadırova rüşvət verib. Çünki Qaradəniz ətrafında ki bölgə Rusiyanın yumuşaq qarnıdır. Və oranın yeganə diri fiquru Qadırovdur. Və Qadırovun o qədər çox cinayəti var ki, o Putindən sonra yaşamaq istəyir həm də. Bunu da dünyada hamı bilir. Qərb xüsusi xidmət orqanları bilir. Xüsusilə nəzərə almalıyıq ki, Qadırovun ölkəsində şəriət məhkəmələri qurulur. Dünyəvi qanunvericilik bir tərəfdədir. Orada qatı cinayətlər işlənir və o qatı cinayətlər işləndiyi hansısa bir dini sistemə bağlıdır. O sistem hansısa kəşfiyyat orqanlarına bağlıdır. Orada fəaliyyət göstərir. Əlbəttə ki, hansı kəşfiyyat orqanları sizcə bağlı ola bilər? Çox güman ki, bu Britaniya və Səudiyyə kəşfiyyat orqanlarının Britaniya və Səudiyyə kəşfiyyat orqanlarının burada xüsusi əlaqələri var. Bax, Qadırov asılıdır qərb belə deyək, kəşfiyyat orqanlarından, onların rıçaqlarından, ölkənin içərisindəki rıçaqlarından asılıdır. Və ilk etirazı da məhz ona görə elədi. Və burada başqa bir şey var. Siz deyirsiniz, 267% nə ilə ölçür? Bir ölçü vahidi yaranıbdır. Məsəl üçün, Moskva boyda şəhərə cəmi 16 min göndəriş göndərilib. Bəli. 22 milyon əhalisi var. Ancaq 5 milyon əhalisi olan Dağıstana göndərilib 16 min. 15 min. 15 min. Eyni, Moskva qədər. Yani. Bəli. Və eyni proporsiya ilə digər türk və müsəlmanlar yaşayan bölgələrə çağırış fərəqələri göndərilib. Və Qadırov başa düşür ki, Putin post-müharibə dövrünə sağ qalmaq ehtimalı üzərinə bir oyun oynayır. Yəni, əgər hansısa bir diri fiqurlar qalacaqsa, onlar tərksilah olunmalıdırlar və ətrafları vurulmalıdır. Xüsusilə türk-müsəlman bölgələrinin hansı ki, onların daha çox imperializmdən əziyyət çəkirlər və müstəqil olmaq üçün əsaslar var. Tək ki, orada elə millətlər var ki, onların müstəqil olması üçün bir istinad nöqtələri yoxdur. Tutaq ki, Asetinlər. İran balacadır və Rusiyanın xətrinə dəyməz. Bəli. Amma türk respublikaları var, müsəlman respublikaları var və onların həm bölgədə, həm dünyada dəstəkçiləri var. Və Türkiyə mühacir hökuməti var. Açıldı, Türkiyə var. Türkiyə var, Britaniya var, Türkiyə mühacir hökuməti var, orada oturubdur. Türkiyə faktiki olaraq uzun illərdir bu Çeçenistan məsələsi ilə məşğuldur və orada o heykəl də təsadüfən ortaya çıxmıyor. Təbii, yəni, Dudayev heykəli. Bir şəxsin fikri deyil ki, gələk mənim xoşum gəlir Dudayevdən oraya heykəl qoyaq. Bu dövlət siyasətidir və bir mesajdır həm də. Və buna bu kontekstdə Qadırov da bütün bunların hamısını hesablayır və o da Putindən sonra sadəcə yaşamaq istəyir. Və o yaşamaq istədiyinə görə də müəyyən cığallıqları eləyir, nadinçiliklər eləyir və ona da bu rüşvət verilir ki, yaxşı, indi sən general polkovniksən və sən sadəcə olaraq mane olma bu prosesə. Və mən düşünürəm ki, əslində burada belə bir anormal vəziyyət yaranıbdır. Belə çıxır, Putin qorxur ondan. 100%. Baxın, Nastayşi Vremyanın müxbiri Peskovdan təxminən 8-9 ay bundan qabaq soruşmuşdu bu sualı. Bəlkə də baxa bilərsiniz, yəni bu internetdə var. Demişdi ki, Vladimir Vladimirovic qorxur şeydən, Qadırovdan. O isə demişdi ki, mən sizi başa düşmürəm, siz bunu niyə belə şərh edirsiniz? Putinin sözçüsü demədi ki, qorxur ya qorxmur. Təbii ki, o qorxmur deməli idi.
Ama o dedim, birbaşa cevap vermedi. Kömür Vladimir Vladimir heç kimden korkmur. Hatta Biden'dan korkmur. Bəli, o da dedi ki, yo, siz bunu niye bilir, ben başa düşmürüm. Siz bunu niye bilir şerh edirsiniz bu vəziyyəti? Çünkü söhbət, o özü de Kadırov'da korkur. Söhbət neden gedirdi? Kadırov demişdi, ben Putin'den görüşeceğim. Kremlin'den açıklama vermişler ki, böyle bir görüş nəzərdə tutulmayıb. Kadırov ise geldi, Putin'den görüşdü ve çıxanda briefing verdi. Yadımdadır, bəli. Bəli. Və bax, bu epizodda da belə bir vəziyyət olmuşdu. Və burada aydın görsənirdi ki, Rusiyanın içərisində belə xüsusi bir anormal vəziyyət yaranıb. Bu anormallığın öbür tərəfi ondan ibarətdir ki, yaxşı, indi biz dəqiq bilirik ki, Rusiyanın Mərkəzi Kəşfiyyat İdarəsinin rəhbəri nifrət eləyir Kadırova. Yəni açıq-aşkar. Bortnikov. Nifrət eləyir. Biz bilirik ki, Silahlı Qüvvələrin Baş Qərargah rəisi açıq nifrət eləyir. Və bu müharibənin başlanmasında da o raportdan çıxış eləyib ki, bu Britaniya xüsusi xidmət orqanları bunu yaymışdılar ki, o müharibənin əleyhinə olub və raportdan çıxış eləyib ki, bu müharibə bizə fəlakət gətirəcək, biz müharibə etməməliyik. Və indi təsəvvür eləyin. Belə bir şəraitdə xüsusi rütbə vermək ola bilsin ki, Kadırov istiqamət, cəhbənin Kadırov istiqamətini yumşaldacaq. Ancaq bu bir istiqaməti radikallaşdıracaq. Generalları söyüşdü, üzərinə tüfür. Bunları radikallaşdıracaq, çünki onlara əfəl adlandırıb, yaramaz adlandırıb və öz leksikonunda daha ağır ifadələr işlədib. Bu, Putin üçün ölkənin daxilində çətin vəziyyət yaradacaq. Putin ümumiyyətlə görünür ki, prosesi əslində bu əmdə əlaqəlidir, bu dörd bölgənin birləşməsi ilə bağlı fərmanla. Çünki o artıq reallıq hissini itirib və prosesin bir an öncə finişə çatdırmaq istəyir. O əsəbləri dözmür və nəticəni gözləməyə səbri çatmır. Ağır məğlubiyyət. Bəli, o istəyir ki, ona ya ağır zərbə endirmək üçün, yəni taktikini və silahı və s. şərait yaradılsın, bəhanə verilsin, belə bir o özü endirsin. Ya özü elə bir psixoloji vəziyyət yaradılsın ki, onu ağır zərbə endirsinlər. Yəni, o artıq əsəbləri dözmür və bu əsəbi dözməməyin içərisində də belə əslində Putin üçün xırda, Rusiya üçün və bölgə üçün, hakimiyyətin belə deyək, qorunması üçün isə böyük addımlar atır, yəni səhv addımlar atır. Yəni, əslində ona, görək ki, Putinin Kadırov kimi general polkovnikləri yoxdur mu? Xeyl adam var. Məsələn, təbii ki. Kadırovdan da bəlkə səviyyəsiz adam Kadırov var. Kadırov nə hərbiçi deyil, general polkovnik deyil. Ancaq onun o cür xeyl adamlar var. Sistemə gətirib, tələbə yoldaşları, sevgililərinləri və s. və s. Və bu, bilirsiniz ki, araşdırmalarda da üzə çıxdı bir xeyl adama belə vəzifələr və rütbələr verilib. Ancaq bu Rusiyanın ümumi sistemi üçün fəlakət olacaq bir şeydir. Ümumiyyətlə, bir yerdə ki, korrupsiya var, bir yerdə ki, avtoritarizm var və bir yerdə ki, şəxsi maraq, dövlət maraqları ilə paralelləşir, orada belə fəlakətdən qaçmaq mümkün deyil. Paralelləşirmi? Məncə orada üstəlik dövlət maraqlarını. Putin indi müharibəni də özü üçün aparır, ancaq öz hakimiyyəti üçün aparır. Mən sizinlə razılaşmaya bilmirəm. Çünki orada dövlət maraqları yoxdur, çünki bu dövlət artıq əslində dağılır. Burada bir, Ceyhun bəy, baxın, burada bir məqamı da istəyirəm müzakirə edəyək. Biz həmişə mindən artıq adam baxır bizə, qoyurlar like işarəsi qoysunlar ki, çox insan baxsın ki, bu dediklərimizi, Ceyhun bəyin dediyini, Seymur bəyin dediyini, bizim dediklərimizi insanlarımız əzbərə bilsinlər ki, müzakirələr zamanı. Hətta azərbaycanlılarla masa arxasında deyil, gürcülərlə, məsəl üçün ukraynlılarla və s. müzakirə zamanı bu məqamları bilmək mütləqdir, əziz dostlar. Çünki dünya İndi elə bir inkişafdadır ki, bütün o siyasi burulğanın tam mərkəzində Azərbaycandır. Bəlkə də bu tarixdə ilk dəfədir. Ona görə biz siyasətdən kənara qala bilmərik xalq olaraq. Ceyhun bəy, baxın, biz belə indiyə kimi düşünürdük ki, Rusiyanın şovinist və milliyyətçi bir dərin dövləti var. Onlar Stalindən, Beriyadan sonra heç vaxt imkan verməzlər ki, daha iki Qafqazlı Stalin və Beriya alay almışdılar da bütün Rusiyanı. İstədiyini də elədilər. Başını da kəsdilər ziyalılarına, nə istədilər Rusiyanı elədilər de onlar. Amma o dövrdə hərbiçilərin gizli də olsa onların inqilabı var idi. Stalinlərdən götürdülər, sonra Beriyanlardan götürdülər, var idi. Belə görünür ki, bugün, baxın, adi bu, indi mən zabitləri, yüksək rütbəli zabitləri qalacaq bir tərəfə, gəlin əskərlərə baxaq. Günün səfərbərli olan əskərlər, orada artıq videolar var, onlarla video var, çox video var. Onlar çəkib deyirlər ki, bizim yeməyimiz yoxdur, paltarımız yoxdur, biz hamımız xəstəyik burada soyuqdan, silah verilməyib bizə, avtomatlar çürükdür, hələ demirəm ki, tanklar toplar, avtomatlar çürükdür və orada olan artıq, o səfərbərlikdə olan adamların doğrudan da, Seymur bəy, siz haqlısınız ki, əvvəl milli mənsubiyyəti başqa olan adamları göndərdi. Bu üçün bunlar Ruslardır. İndi səfərbərliyə gələn... Amma qeyri millətlərdən də çox. Var, amma Ruslar üstünlük təşkil edir, biz onu görürük də, yəni antropoloji cəhətdən olsa hiss edirsən də. Amma onların əldə silah ola ola o əskərlərin.
Yani Putin və digərləri təhlükə hesab etməlidir onları. Görün, Rus xalqının düşüncəsi hara gəlib düşüb ki, o əskəridə var idi kimo sözü, bəzən ona pis baxırlar, söhüşü baxırlar. Öyle deyil, o ədəbi sözdür. Çalıvik moral napuşinli. Yəni, mənəvi cəhətdən düşük. Bunlar o kimo halında, o kimobiklar. Yenə də Putinə məktub yazıblar ki, Putin bunları bu hala koyuyor. Bunlar yani Putin'in mektubu yazılar ki, bəs bizi burada bak yeməksiz qalmışıq. Sizce o hərəkat, yani o əlində silah olan yüz minlərlə insan, yüz minlərlə, çünkü artık yüz mindən artık adam var orada. Bilirsiniz, indi 300 mini etmək istəyirlər, sonra 1 milyon çatdırmaq istəyirlər, ama onların nə kazarmaları var. Yani videoda dedikləridir. Onlar geri dönüb 17-ci ildəki kimi inqilab eləyə bilərlərmi? Ne için bunu, bizim için bu çok təhlükəlidir? Rusiyada olan inqilablar həmişə Azərbaycana hansı bəlanı gətirib bilirsiniz? Bu dəfə də orada silahlı üsyan falan olsa, bizim sərhədlərimizdə düzdür, sərhədlər, quru sərhədlərimiz bağlıdır. Çox ağıllı bir gediş idi bizim dövlətimiz, hakimiyyətimiz tərəfindən, açığı deyə bunu. Burada dəfələrlə. Təəssüf ki, başa düşülmürdü, amma burada biz deyirdik. Biz deyirdik, başa düşməyənlərə də deyirdik ki bu Rusiya dağılma ərəfəsindədir və İranda da hadisələr 90 milyon orada, 140 milyon orada. Mübahisəli məsələdir. Lazım olsa fikrimizi bildirək. Təbii bizə deyəsiniz, fikrinizi biz sizlə də burada mübahisə edəcəyik bu barədə, amma biz düşünürük, amma hətta indi keçib o Seymur bəy, indi hətta orada o proseslər getsə, hətta bu bağlı sərhədlər də gələn, qaçan 1 milyon önünü ala bilməz. Biz onlara orada avtomat top qoyub güllə eləməyəcəyik ki. O sərhədləri qoruma mümkün deyil. Əgər Dağıstanda atışmalar başlansa, Rusiyada, yəni o adamlar yüz minlərlə silahlı insan geri dönüb, orada inqilabi hadisələri, hərəkətlərə başlasalar, bizim qaçqınların önünü ala bilməyəcəyik. Bu bir bəla. İkincisi isə onu, ya sizcə mümkündürmü o Rusiyada, başından gəlib özə Rusiyanın dəfələrlə, tarix təkrar ola bilərmi sizcə? Mən elə düşünmürəm, bu bütün prosesin, yəni siz biraz bundan əvvəldə toxundunuz, kökündə sistemin yox, şəxsin fikirlərinin önə çıxması durur. Yəni bugün hər bir məsələni Putin həll edir. Yəni o dediyiniz kimi dərin dövlət, hərbiçilər, onlarla məsləhətləşmək. Çünki bugün orada baş verənlər hansısa bir strateji, təhlilin, düşüncənin məhsulu deyil. Yəni faktik olaraq Rusiya itirir. Sadəcə Rusiya geri çəkilmək istəmir. Rusiya yoxsa Putin? Putin, əlbəttə ki. Bir, burada, siz bir nəfərdir. Yəni, söhbət əlbəttə ki. Yəni, burada hansı dövlətçilik marağından söhbət gedə bilər? Yəni, burada bütün istiqamətlərdə dövlət uçuruma doğru gedir. Yəni, bu bir mənalıdır. Bu. Və eyni zamanda, yəni, indi bayaq siz dediniz, o səfərbərliyə çağırılan insanlar özləri nə gündədilər? Yəni, ya o səfərbərliyə çağırış məntəqələrində birində atışma oldu, nə qədər cinayət işləri oldu, nələr oldu, çatışmamazlıqlar və s. Bu, Rusiyanın hazırki real durumunu göstərir. İndi burada, ümumiyyətlə, Rusiya kimi dövlətlərdə, yəni dövlət başçısının qorunması üçün müəyyən sistemlər var. Yəni, kifayət qədər bugün Putin qorunur. Bilirsiniz ki, müxtəlif ekspertlər fikir söylüyordu ki, daxildən kimsə qalxa bilər, hansı addım ata bilər. Amma bugün dövlətdə, yəni bu ətrafında kifayət qədər onu qoruyan qüvvələr, insanlar var. Yəni bugün o siz dediyiniz inqilab məsələsini və əhalinin, yəni bütün hallarda bu Rusiyada bir qarşılıq yaradacaq. İnqilab məsələsi də ola bilər, indi hakimiyyət. Ola bilər deyirsiniz. Yəni cümlənin bəli dediniz ki, bu bəli, məsələ... yəni ola bilər, yəni söhbət nədən gedir? Bugün bu proses sistem, yəni qurulmuş sistemin dağılmasını biz müşahidə edirik. Faktik olaraq bugün gedir. Yəni korrupsiya, rüşvət sistem deyil. Yəni şey. İndi bu və ya digər formada indi sistemə bənzər bir şeydir. Yəni indi deyə biləriksə buna, yəni sistem nədən gedir? Bir dövlətin özünün qanunlara, konstitusiyaya, müəyyən dünyada qəbul edilmiş bir sistem var. Bir də qurulmuş bir faktiki mövcud Putin özünün yaratdığı sistemlə gedir və bu sistemin də çöküşü açıq hiss olunur. Amma bugün Rusiyanın daxilində bu prosesləri proqnozlaşdırmaq çox çətindir. Yəni, necə olacaq? Hakimiyyətə kim gələ bilər? Hakimiyyəti kim əldə edəcək? Yəni, hakimiyyət dəyişikliyi baş verəcəksə, necə verəcək? Yəni, müxtəlif proqnozlar var. Amma bunu həyata keçirmək olduqca çətin və mürəkkəb bir məsələdir. Çünki kifayət qədər ordu göndərilsə də, bugün hakimiyyəti qorumaq üçün də kifayət qədər
mühafizə... Bu yaxı deyilən 2 milyon yarım. Bəli, bəli. Mühafizə gücündə olan qüvvələr var və onlar bugün Putin ətrafında, hakimiyyətin ətrafında bu işləri həyata keçirirlər. Ona görə bu baxımdan, yəni prosesləri proqnozlaşdırmaq çətindir, amma ümumən gedişat, bunlar getdilər onlar, bunların qayıdışı var. Siz demişkən, onsuz da Rusiya cəmiyyəti kifayət qədər kriminal cəmiyyətdir. Bu avtomat verildi, sabah burada vətəndaş müharibəsi də ola bilər, özləri də bir-birinə ateş asa bilər. Burada çox proseslər gedə bilər və bir də nəzərə alsaq ki, yəni burada məsələn Rusiya, Moskva siz də olmuşsunuz. Amma əyalətlərdə vəziyyət çox bərbaddır. Yəni olduqca əyalət Moskvadan 200 kilometr, 70 kilometr aralıqda. Əyalətlərdə yəni idarəçilik, əhalinin vəziyyəti, şəraiti də həddən artanlardır, amma sadəcə burada ideoloji təbliğatı dövlət güclü bir səviyyədə qurubdur. Bunu da qeyd etmək lazımdır. Amma Cəhun bəy, hansı yox, ideoloji təbliğat? Səfərbəli eləyən kimi milyonlar insan qaçdı Qazaxstana, yəni, Mongolsana. O var. Sadəcə yenə də... Bu da bir sabun köpüymüş axı deyəsən. Bəli, Kremlin ruporları, yenə də o təbliğatçılar. Artıq onlar əleyhinə danışırlar bəli, Putin. Bəli, bir sıra hələ. Amma hələ də bu təbliğat istiqamətində müəyyən addımlar gedir. İndi gəlin açıq danışaq da, siz razısınız Rusiya cəmiyyətinin şovinist olması ilə. Bugün artıq yox. Yox. Müəyyən bir hissəsi. Çünki göründü. Mən elə bilirdim ki, mən də əslində mən elə bilmirdim. Bu gün baş verənlərə buna proqnoz edirdim. Amma bir çox insan, hətta Azərbaycanda yox, Amerikanın özündə də düşünürdülər ki, o ruporlar nəticəsində, yəni o propagandistlərin dedikləri nəticəsində Rus cəmiyyəti bugün Putinə inanır. Onlar çox şovinistlər və Rusiya bir Putin əlini uzadıb belə irəli deyən kimi onlar qorxulu bir orduya çevrilə bilərlər, amma Putin əlini uzadıb balaca səsi çıxan kimi, o rə belə yazıdı, qışqırdı belə. O adamlar ora Putin uzatdığı yerə qaçmaqdansa geri qaçdılar. Bu ilk dəfə idi ki, tarixdə işğal edən dövlətin kişiləri bu ölkədən qaçmağa başladılar. İşğal amma olmaq yox. Bütün əhaliyə də biz deyə bilmirik. Və 1 milyon adam qaçıb. Bəli, olsun, amma söhbət milyonlarla əhalidən gəlir. Milyonlarla əhali ümumiyyətlə çaşqın vəziyyətdədir. Kimi pulu varsa o bilet ala bilir, kimi pulu yoxsa Mongolsana qaçır. Səmir bəy, sizə söz verəcəm, indi bir şey məqam istəyirəm deyim, qısaca deyim, sonra keçək. Siz öz fikrinizi deyəcəksiniz təbii ki. Çünki bu çox önəmli məsələdir. Biz ancaq Azərbaycanı düşünürük. Bəli. Azərbaycanı düşünürük. Bizə daha çox dünyəgədə proseslərin içində Azərbaycanı harda görürük? Əsas odur. Siz də, Ceyhun bəy də hamımız bir yerdəyik. Mən baxdım ki, müxalifətlə iqtidar da sadə insanlar da bugünlərin bu təlatümün içində Azərbaycanı düşünür və siz dediyiniz o sistem, yəni ki, sistemə bənzər o korrupsiya, rüşvət sistemi, açıq deyək ki, biz də o sistemdən uzaqda deyilik. Rusiyanın əli, onların əli ilə burada, mən əminəm ki, onların əli ilə burada var, Azərbaycan da ondan uzaqda deyil. Amma Azərbaycan müharibədə qələbə çalıb deyənə bizdə proseslər başqa cürdür, amma Rusiya məğlub olur müharibədə. Və bu təkcə rüşvət korrupsiya söhbəti deyil. Əyəllərim, siz Ceyhun bəy dediyi kimi bir nəfər həll edir orada, bir nəfərə görə o müharibəyə. Bəyəxə özünüz deyiniz axı motivasiya. Rus xalqı şovinist deyil artıq, çünki o bir nəfərə görə ölmək istəmir. Ukraynalar onların qardaşları da onlar anlayıblar, gedib orada ölmək istəmirlər, motivasiya yoxdur. Getsələr belə silah yoxdur və üstəlik də Nikolay dövründə də ancaq Nikolay həll edirdi. Və Pyotr özünü Nikolay, hətta bu özünü Pyotr hesab edir, daha doğrusu, özünü istəyirəm, Vladimir. Vladimir özünü Pyotr hesab edir. Putin üzr istəyirəm və o hesab edir ki, mən tək həll edəcəm. Hətta hərbi əməliyyatları belə o Hitlerin axırıncı dönəmindəki kimi özü həll edir. O uğursuzluqlar da oradan başlayıb. Və sizcə, yəni paralel görürsünüz nə qədər paralel var Nikolayda. Nikolay da 1914-cü ildə Birinci Dünya müharibəsində əlini uzadıb irəli deyəndə ruslar sevinə-sevinə diz üstündə belə çökmüşdülər. O pravoslav geylərini sonra da həmin adamlar silahla, həmin o içməyi xoşlayan adamlar geri döndülər və Nikolayı ailəsinə bildirdi, öldürdülər, üstəlik də kitata töküb yandırdılar. Sizcə bunlar yenidən Rusiyada... Puşkinin bir sözünü deyim sizə, sonra Seymur bəy sözünün fikrinizi deyin. Puşkin, Rusların hər şeyidir də. Ya da şu, Rusların üçün hər şeydir. Puşkin deyib ki, Ruski bunt, on samı bismislinni i bispaşadni. Yani Puşkinin sözüdür bu. Baş verə bilərmi? Və baş verərsə bizim orada burada kütlə psixologiyası məsələsi talarda bəli. Bilirsiniz, icazə verin bir neçə məsələyə fikir bildirim. İki növbədə bu da replika kimi deyildi sərhədlər məsələsinə. Əvvəla mövqe nədən ibarətdir? Azərbaycan Respublikası dövlətinin sərhədlərini açmaq və bağlamaq Azərbaycan Respublikasında xüsusi qanunla olmalıdır. Bu sərhədləri açıb bağlamaq bir sərəncamla iradə ilə Nazirlər Kabinetində ola bilməz. Çünki bu dövlət sərhədləridir və vətəndaşların hərəkət azadlığını məhdudlaşdıran bir məsələdir. Bunun qanuni tərəfi. İkinci tərəf. Azərbaycan Respublikasından Rusiyada xeyli vətəndaşlar var. Mən digər məsələləri qoyuram kənara. Və
hal-hazırda orada yaşayan bizim soydaşlarımız var. Gördünüz mü, Moğolistan prezidenti müraciət elədi ki, keçmiş prezidenti ki, kim döyüşmək istəmir, gəlsin biz qapımızı açmışıq. Biz bu qapıları bağlamaqla o adamları Ukraynaya üçün döyüşməyə mi göndərmək istəyirik? Yoxsa biz soydaşlarımızı bu ağır vəziyyətdə burada qəbul eləməliyik? Ona mən sizə sual verim, davam edin. Kontur sual verim, siz davam edin. Təbii ki, biz o soydaşlarımızı təbii ki, çox sevirik. Və soydaşlarımız bizim üçün hər şeydən əzizdir. Ona bax, tərəzinin üzərinə mən bir şey qoyuram. Dövlətçilik. Ona gələcəm. Dövlətin birdən-birə dağılması. Ona gələcəm. Və soydaşlarımızın halı. Siz tərəzinin onu qoyun. Məsələsində hər halda siz bizim emosiyalarımızda, tarixi təcrübəmizdə, təşkilatında, insanların da, hərəkatımızın da məncəki daha həssasdır. Çünki Sovet İmperiyasına qarşı çıxmış bir hərəkatın, təşkilatın təmsilçisi var burada və inanıram ki, hər bir vicdanlı Azərbaycanlı da Azərbaycanın ilk növbədə fikirləşir. Dövlətçilik məsələsinə gəlmir. Bir şey anlamadım Seymur Bey, üzr istəyirəm. Gəlin, gəlmir. Sonra çatdıraq, sonra davam edelim. Mən bir deyəcəm sizə. Quru sərhədlər. Hamısını deyəcəm. Deyəcəm sizə, amma bu məqamı bir aydınlaşıraq, sonra davam edelim. Mən sizə bunu deyəcəm ki, bunun nə təhlükəsi, nə əlaqəsi yoxdur. Quru sərhədlərimizin o tərəfində soydaşlarımız deyil. Yox, üzr istəyirəm. Quru sərhədlərimizin o tərəfində Dağıstan. 100 millətdən ibarət bir Dağıstan var. Baxın. Və onlar Gürcüstanda nə baş verdi, Qazaxıstanda nə baş verdi, sərhəddən keçib. Baxın, mən sizə bir şey deyim. İndi keçirlər. Əvvəla bu proses indi başlamayıb. Çoxdan başlayıb və biz Azərbaycanlıları qəbul eləməmişik bu proses. Ona görə də bunu 8 ay bundan qabaq başlamış bir proseslə qiymətləndirmək doğru deyil. Biraz da 8 aydan az bax. Mən istəyirəm ki, biz obyektiv baxaq. Buyurun, baxaq obyektiv. Gəlin, müzakirə. Bu bununla qiymətləndirmək. Gəlin, bunu aydınlaşdıraq. Bəli, aydınlaşdıraq bu məsələni. Bu doğru deyil. Bu əvvəldən başlanıb bu proses. İkincisi, burada məsələ nədir? Doğrudan mı Azərbaycan dövlətçiliyi üçün hansısa bir xüsusi xidmət orqanlarının əməliyyatlarından söhbət gedirsə, Bakı ruslarla doludur. Mən dünən bir banka işinə girmişdim. Bankda bir təxminən bir 20 dənə rus vardı növbədə. Var, var, Bakıda doludur. Bir, mən sizə deyim, gözlə populyar olmayan bir bankda adını çəkmək istəmirəm, antireklam olmasın deyə, populyar olmayan bir bankda 20 rus var idi. Hamısı hesab açmaq istəyirlər, bura gəliblər və burada biz ruslardan özümüzü qoruya bilməmişik. Hələ bağlı deyəsən. Hələ biz, bəli, hələ biz özümüzü kimdən qoruyuruq? Azərbaycanlılardan. Məsələ nədir? Bizim, baxın, tələblərimizdə nə var idi? Sərhədlər azərbaycanlılara ölkə buraxılmalıdır, azərbaycanlılar. Soydaşlarımız ölkəyə buraxılmalıdır. Onun quru sərhədlərlə nə əlaqəsi var? Bir dənə onu mədəniyyət. Çünki onlar bilet pulları yoxdur, gələ bilmirlər. Əlaqəsi nədir ki? Dövlət yol yaradı, bir şərait yaratmalıdır ki, ancaq soydaşlarımız gəlsin. Siz quru sərhədləri açdığınız zaman Dağıstandan milyonlarla insan bura gəlir. Baxın, əziz qardaşlar. Eyni ilə bir çox problemlər nədir? Türkiyədə oxuyan tələbələr, gedib gələn tələbələr. Dövlət bu problemi necə həll edə bilərdi? Azərbaycan dövlət şirkəti də azal. Elədimi? Hə, necə problemi həll edə bilər? Elənmədiyinə görə, bunu dövlətçilikdən danışmağa dəyməz. Burada puldan danışmağa dəyər. Qiyməti 5 dəfə qaldırırsan təyyarədə, quru sərhədli bağlayırsan, adamı məhkum edirsən bu vəziyyətə, bu məhkumdur konkret olaraq. Bu da primitivdir mi yəni? Primitiv deyirsə bu azalın qiyməti üçün. Bəs niyə qalxır bu qiymət? İndi 15 minə gəlir. Sizcə, bax, 15 min dollara gəlir. Əziz qardaşım, bəs məsələ budur da, bu qədər primitivdir. Bu qədər primitivdir. Təyyarənin qiymətləri qalxmasaydı, elədimi? Eyni qiymətdə qalsaydı. Bax, bir əl çamadanının qiyməti ayrıcadır. Siz bilirsiniz, Buta şirkətindən uçuşlarda 10 kiloluq əl çamadanının qiyməti var artıq. 23 kiloluq çamadan. Mən Azal'la Drasin'e razıyam. Azal dünyanın ən bərbat şirkətidir. Dünyanın yox. Biz başqa söz deyirəm. Yox, siz... Mən indi qatılacağım oraya. Yox, qatmıram. Çox xahiş edirəm. Siz necə hesab edirsiniz? Azal, siz mən bu mövzuları bilmirəm. Mən də deyirəm ki, Seymur bəy, Azal'ın işçisi Azal Azərbaycan işçisi. Dövlət şirkətidir. Bir dəqiqə üzr istəyirəm. Azal'ın təhlükəsizlik işçiləri var orada. Özləri mənə yaxınlaşdılar mənə. Bəli. Dedilər ki, Amur abi, xahiş edirik siz efirdən deyin ki, özləri mən aeroportdan keçəndə bizim maaşımız 500 manatdır. 500 manat. O qiymətlərə rəğmen o şirkətdə işləyən təhlükəsizlik adamların, uşaqların, mən var dostlarım deyirəm, qardaşlarım deyirəm. Bu dünyanın ən əziz qardaşım, bəs siz elə mən deyəni təsdiq edirsiniz də? Mən o başqa məsələdir. Biz başqa məsələyə qatıram. Başa düşürsüz? Mən də sizə onu istəyirəm deyəm ki, əgər burada dövlətçiliyi gütsəydik, burada maddi məsələni qaldırmazdıq. Dövlətçiliyi gütsəydik, strateji baxardıq məsələyə. Məsəl üçün, mən deyərdim ki, Ceyhun bəy, bu adamlar Azərbaycana gəlməlidirlər. Quru sərhədini aça bilmirik. Necə eləyək gəlsinlər? Elə demir? Başqa. Daha kontrollu yol nə idi? Kasıb adamlar üçün ucuz variantda təyyarə uçuşları təmin eləmək. Baxın, mən indi bilirsiniz ki, Türkiyə hökumətinə çox tənqidi yanaşıram. Ancaq pandemiya dövründə bir vətəndaş üçün Türkiyə dövləti Avropa ölkələrindən birinə təyyarə uçurtdu. Və o adama orada çünki müalicə şəraiti yaradılmamışdı vətəndaşlıq məsələsinə görə. Və bir adamı
götürüb oradan gətirdi öz ölkəsinə. Bu başqa məsələ. Biz ona razı yox. Dövlət burada əgər yoxdursa, heç arada yoxdur. Dövlət vətəndaşına sahib çıxmalıdır. Sonra biz Azərbaycanı kimdənsə qorumalıyıqsa, o məsələdə dil tapmaq asandır. O doğrudur. Deməli onun sərhəd quru sərhədlərinə heç bir əlaqəsi yoxdur. Bunu eləməlidir dövlət. Mən sizə razıyam. Mən deyim ki, bu quru sərhədlər məsələsi spekulyativdir, mən demək istəyirəm. Tutaq ki, siz o məqamdan yapışanda siz doğrusunuz. Siz deyirsiniz. Amma bu müharibədən əvvəl olub axı bu məsələ. Müharibə də yox idi heç nə. Bu bağlı idi. Müharibədən əvvəl bu proqnozlaşdırılırdı. Bizdə məlumat var idi ki, proses ona gedir. Siz bəs onu proqnozlaşdırırdınız, Putinin məğlub olacağını bilirdinizmi? Yox. Bəs ona görə deyirəm də 22 fevralda sazış imzaladı. Biz bilirdik amma biz burdan deyirik. Biz bilirdik amma sizə mən sizə başqa şey deyim də. İndi siz məsələni deyirsiniz. Yəni quru sərhədlərin bağlanması ilə bağlı əlbəttə onlar hamısı bizim vətəndaşlarımızdır. Yəni söhbət gedir çoxlu sayda Azərbaycanlıdan, hansı ki Rusiyada yaşayır. Üzr istəyirəm Ceyhun bəy, sizə yaşayır. Dəstək üçün deyirəm. Ukraynada pandemiya yaşayır. Dövründə gəlib sərhəddə yüzlərlə adam gözlədi. Onda da müharibə yox idi ki, öz vətəndaşlarımız idi. Buraxmaq lazım idi. Bu da pandemiya idi da, Seymur bəy. Bəs bunu ölsünlər mi orada? Biz söz demirik, ona çıxış tapmaq lazımdır. Burada yox idi mi xəstəlik? Onda oradan da bura xəstəlik gəlsin, buradan bunlar ölsünlər. Var idi da burada xəstəlik. Nəsə yolunu tapmaq lazımdır. Xəstəlik burada da var idi. Sizin mübahisəniz heç ortalığa bir nəticə çıxartmayacaq. Mən deyirəm ki, yəni sabah bu sərhəddə təkcə Azərbaycanlı yox, onu qabağın almaq mümkün olmayacaq. Təbii, təbii, onun söhbəti. Yəni indi siz baxın Gürcüstanın özündə bu dəqiqə necə aləm dəyib bir-birinə. Hər şeyin qiyməti qalxıb. 170 min, 170 min rus gəlib. 170 min. Yəni bunu ayırd eləmək, yəni ayırmaq çox çətin məsələdir. Bilet məsələsi ilə bağlı mənim də bir təklif olub ki, yəni tələbələrlə bağlı biz güzəş tətbiq etməliyik. Bu başqa bir məsələ. Yəni, xaricdə oxuyan tələbələr, hansı ki Türkiyə gedir, buradan olur, o biraz fərqli məsələ. Amma sərhədlərlə bağlı məsələ, biz bu dəqiqə bu sərhədi açıq saxlasa, yəni, nə Rusiyadan gələnlərin, nə Ukraynadan, nə İrandan gələnlərin qabağın alma mümkün olmayacaq. Söhbət Azərbaycanlardan getmir, həm də o digər xalqlardan gedir. Yəni ona görə burada yəni bu sırf təhlükəsizliyi ilə bağlı atılmış. Bilirsiniz, Azərbaycan dövləti bundan hansı mövqeyini tutur? Nə mənada? Birincisi, bu BMT-yə qoşulduğumuz bu qaçqınlarla bağlı konvensiyaları biz pozur. Gələn azalımları qarşılamaqla. Yəni, hələ öz soydaşımızı qarşılamırıq. Nəinki başqa xalqlar. Bu bir. Yaxşı, mən sizə bir şey deyim. Bu biraz təhlükəli mövqedir dövlətin imici üçün də. Yəni, əgər doğrudan da oradan qaçqınlar varsa və gəlirlərsə, bizə sığınacaq gətirirlərsə, bu bizim borcumuzdur ki, ilk növbədə onları qəbul edək və onların humanitar tələbatlarını yerinə yetirəcək. Özümüzü dolandıran bir isə Seymur bəsən. Özümüzü niyə dolandıramırıq? 51 milyard bizim şeyimiz var, nədir? Valyuta ehtiyacımız var. Neft ölkəsiyik. İndi o başqa məsələdir, kağızdadır. İndi onu işsizliyə baş alır gəlir. O ayrı mövzudur. İndi ora getmək o ayrı mövzudur. Bu ekonomikamız onsuz da titrəyir. Siz onları axıb gətirin bura görün nə baş verir. Mən də onu sizə deyirəm ki, yəni bu mövzuları açdıqca pəndəsiz silsilənin artacaq. Yəni Azərbaycan Respublikası elan eləyə bilməz ki, mən sərhədlərimi bağlamışam, qaçqın qəbul eləmirəm. Biz onu elan eləmirik. Biz reallığı deyirik ki, yəni biz seçim qarşısındayıq. Ya bunu seçməliyik, ya bunu seçməliyik. Qapılarımızı bağlamışıq heç. Gəlin sərhəd barəsində düşüncələrimizi bitirdik. Quru sərhədləri bağlamışıq. Quru sərhədləri bağlamışıq və mən sizə deyim ki, son sözü mən deyim bu barədə keçəcəksiniz ki, davam edəcəksiniz. Deyirik axı biraz sərhəddən danışıb sonra davam edəcəyik. Qısaca biz haşiyəyə çıxdıq. Haşiyə çıxmadıq. Bu məsələ barəsində istəyirsiniz. Bu məsələn inqilab barəsində sizin sualınız vardı. Gedəcəm indi ona, gedəcəm ona. Biz bu məsələnin üstünə işıq salmalıyıq. Bəli. İnsanlarımızın sualı var. Düzdür. Bu mənim tək sualım deyil ki, bu bizim soydaşlarımızın, Rusiyada olan soydaşlarımızın, Azərbaycanda yaşayanların, o qohumlarımızın sualıdır. Biz bunu danışmalıyıq burada. Bizim işimiz ondan ibarətdir. 1600-dən artıq adam baxır bizə. Onlar da indi like şərhinin tıxlasındakı çox insan bizi eşitsin ki, bu hardasa müzakirə olunmalıdır. Vastevdə müzakirə olunmur. Nə bilim, ARB-də nələr ərə gedir, Xəzərdə isə babalar evlənmək istəyirlər. O yüzden de biz bunu müzakirə etməliyik burada. Və burada da açıqca biz o problemləri deməliyik. Bəli, özünüzə dediniz ki, ən çox göndərilən insanlar Ukraynaya müharibəyə Dağıstanlandı. Dağıstanda etirazlar artıq var. Onlar getmək istəmirlər. Getmək istəmirlər. Getmək istəmirlər. Üstləri Çeçenlər, ya daha doğrusu Kadırovçılar və Çeçenistanın içində o silahlı adamlar geri gələndən sonra, geri dönəm ki, dönəcəklər geri, görəcəksiniz. Geri dönəndən sonra orada çox xoşa gəlməz proseslər gedə bilər. Çünki Rusiyada biz bu dəfələrlə görmüşük. O yüzden de biz çox ehtiyatlı olmalıyıq. Olduqca biz 17-ci ildə əzab çəkmişik. Burada mart qırğını olub, Şamiyan gəlib hakimiyyətin başında oturub, Nuri Paşa gəlməsiydi və Bakı yox idi. Bakını alıb Türkiyələr bizə veriblər, bağışlayıblar. Yəni Qafqaz İslam ordusu.
Və ondan sonra Məhəmməd Əmir Əsuzadə Bakıya gəlib və bunlar bilirsiniz. 91-ci ildə, 90-cı illərdə yenə SSRİ dağılanda siz görürsünüz nə boyda kriminal baş verdi. Azərbaycana çıxmaq mümkün deyildi. Heç Rusiya qalsa bir yerdə, Gürcistana çıxmaq mümkün deyildi. Hər yerdə kriminal baş alıb gedirdi. Azərbaycan içində də var idi, amma Azərbaycan ən az kriminal olan ölkə idi. Yəni Gürcistandan bir maşınla keçmək mümkün deyildi. Bunlar hamısı yenə də görünür. Və bir vaxt Ceyhun bəy dedi ki, orada kriminal baş alıb gedəcək. Onlar içəndilər, vurandılar. Alkaşın sayı hesabı yoxdur. Açıq danışmaq lazımdır. O yüzden de bu sərhədlərin indi ehtiyatlı olmaq lazımdır. Yəni keçək o tərəfə. Sizcə onlar geri qayıdıb. Amma bu xalq da 17-ci ildəki xalq Rus xalqı deyil, Seymur bəy. Bilirsiniz, Pushkinin Rus inqilabı ağılsız və amansızdır. Bəli. Siz Rusça dediniz, mən də xalqımıza elə onu tərcümə eləmək istədim ki, amansızdır. Mənasız, bismisli. Bəli, mənasızdır və amansızdır. Bağışlamayandır. İfadəsinin arxasında həm də o sosial partlayışın, yəni genellikdə nəzəri sosial partlayışın fəlsəfəsi dayanır. Yəni o ruslara aid deyil, hamıya aiddir. Yəni bir yerdə ki, kütlə bütün yolları bağlandıqdan sonra yalnız bir yolu görür, o da onun yolunu bağlayanın üstünə hücum etməkdir. Hı-hı. Burada artıq sosial partlayışdır bu. Yəni kütlə hər tərəfə bir əl atır. Və görür ki, hər yanı bağlayıblar. O fikirləşir ki, artıq indi bağlayan üstə getmək lazımdır. Bunun bu sosial partlayışdır. Yəni bir su gəlir, siz onu bağlayırsınız hər yerdən, qoymursunuz sızsın, axsın və bu sel olur və bir gündə daşır, aşdırmalıdır bu. Əlbəttə burada proses bir qədər fərqlidir. Söhbət nədən gedir? Rusiya hal-hazırda bir neçə statistika var ortada. Ancaq orta statistika bundan ibarətdir ki, Rusiya 40 minə qədər şəxsi heyətini itirib. Sadəcə olaraq zərərsizləşməyib, dünyasını dəyişib, 40 min. Ölüb, 60 min olan da var, 40 min olan da var. Ukrayna Silahlı Qüvvələrinin statistikasında bu 60 mindir. Ortalama statistikada bu 40 min. Deməli, bir 100 min də hesablan. Əgər 40 mindirsə, biz bunu 120 min hesablamalıyıq. Bəli, hesablamalıyıq. Çünki bir nəfərə orta statistik bir ölüm sayına 3 yaralı və 160 min adam sıradan çıxıb. Bəli, əgər 160 min adam sıradan çıxıbsa, bu o deməkdir ki, Rusiya silahlı qüvvələrinin, peşəkar silahlı qüvvələrinin birinci dövrdə hücuma gedən hissəsi təxminən 80% sıradan çıxıb. Bu belədir. İkincisi, yadınızdadırsa siz də bunu xatırlayırsınız, orada 54 kilometrlik bir hərbi texniki kolondan söhbət gedir. 62 yerdir. Bəli. İndi o texnika yoxdur, uzaq Sibirdən və Suriyadan, nə bilim filan köhnə tankları gətirirlər. Hətta Azərbaycandakı sülh məramlı qüvvələrdən də aparmışlar ora. Deməli, bu 10 kilometrlərlə olan texnikada sıradan çıxıb. Bu həm də o deməkdir ki, ilkin müqavimət göstərə biləcək Rus cəmiyyətinin əsas aparıcı qüvvələri sıradan çıxıb. Hmm. Yəni, bir generalın, tutaq ki, general mayorun, polkovnikin Putinə müqavimət imkanları sıradan çıxıb deməkdir bu. Yəni, sahə komandirləri ki, var idi, onların peşəkar orduları var idi, bu sıradan çıxıb. İndi mübarizə qalıb harada? Bu proses gətirib çıxardacaq əyalətlərdə, yəni mərkəzdən qaçmaya meyillər və bu mərkəzdən qaçma meyillərinin mərkəzə təsiri. Yəni artıq Putin general polkovniklərlə toqquşacaq. Burada ona görə də daha çox Patrushevin adını çəkirlər ki, Patrushev problem yarada bilər Putinə, qərblə danışa bilər və xüsusi xidmət orqanlarının şəbəkələrindən söhbət gedir ki, hansı ki bunlar müharibənin başlamasından əvvəl Putinə bu müharibəni başlamağı məsləhət görməyiblər. İvaşov var idi, Narışkin. Bəli. Narışkin yumuşaq bir çox. Xüsusilə bəli, burada bu adamların əksəriyyəti kəşfiyyat xidmətindən gəliblər siyasətə və kəşfiyyatla əlaqələri var və bunlar faktiki olaraq sarayda problemi qalıb. Yəni həmin o 2 milyona yaxın ki 2 milyon ətrafında olan hüquq mühafizə orqanları, prokurorluq sistemi, kəşfiyyat sistemi, Rosqvardiya və s. Bunların ki, şəxsi heyətinə aid adamlar var. Bunlar, belə deyək də, general polkovniklərin qüvvələridir. Onların arasında bölünmüş qüvvələrdir. Hı-hı. Polkovniklərin o avantqard qüvvələri sıradan çıxıb. Yəni, aşağıdan inqilab prosesi, belə deyək, inqilab prosesi yekunlaşıb. İndi aşağıdan parçalanma, yəni demoralizə parçalanma gedə bilər. Bu isə yuxarıda inqilaba səbəb ola bilər, yəni yuxarıdan inqilab. Rusiyanın bütövlüyünü qorumaq uğrunda mübarizə.
adı altında. Yani Putin'i yığıştırırlar gecəyinə. Olub, tarixdir, Pavel'in başında bilirsiniz, o tutun qabıyla vurublar. Məsələ budur ki, Putinsiz Rusiyanı xilas eləməyin. Burada sizə maraqlı bir detalı da deyim. Ukrayna Prezidenti Zelenski belə bir mesaj verdi və bu mesaj əslində o idi. Ki biz Rusiyanın növbəti prezidenti ilə danışmağa hazırıq. Əslində Zelenski Putini öldürməyə hazır olanlara möhkəm olun deyirdi ki, yəni siz danışmağa hazırıq biz. Onlar da Rusiyanın əslində belədir, xilas eləmək istəyənlər iki qüvvədir. Daha doğrusu buna iki qüvvə demək olar, amma burada üçüncü bir qüvvə də var. İki qüvvə hansıdır? Biri əslində Rusiyanın milli müxalifətidir. Bunlar Navalny başda olmaq şərtində Rusiyanın parçalanmağını istəmirlər. Hətta Kırımla bağlı mövqeyə. Liberal deyirlər, amma o da liberal deyil. Təbii ki, o da milliyyətçi kəsimdir. Əslində, beynəlxalq təşkilatlardan biri Navalny'ə münasibət bildirərkən məsələsində, Amnesty International məsəl üçün. Onlar Navalny'ə münasibəti belə təhlilləmişdilər ki, onun şovinist çıxışları var. Var, var, var. Və bu bir qüvvədir, biri kəşfiyyat sistemindəki olan qüvvələrdir. Ki, onlar Rusiyanın bütövlüyü ilə Putinsiz qorumaq istəyirlər. Amma bir qüvvə də var ki, onlara ümumiyyətlə balaca bir Moskva lazımdır. Moskva düzənliyində bir ölkə. Amma bu üçüncü qüvvə daha çox mənə gəlir ki, qəlbin xoşuna gəlir. Hansı qüvvədir sizcə o? Bunlar Rusiyanın Britaniyadakı mühacirətçiləridir. Amma onda Moskvana gəlir gəlməyəcək. Sibirsiz Moskva, sudan siz zəhmət olmasa. Yox, mən sizə deyim ki, Sibirsiz Moskva nə gəlir gələcək və nüvə silahları Rusiya bölməz. Mən sizə deyim ki, dünya artıq resursların üzərində oturmuş ki, Moskvadan çox qorxur. Dünya qorxur, amma Rusiyanın içindəki qüvvə hansıdır? Yox, o qüvvə yaşamağa hazırdır. Yaponiya necə yaşayır dağın başında? Yəni əsas yox, biriniz nə demək istəyirəm? Yəni o qüvvəni, yəni əslində məsələ budur ki, Britaniyada ciddi bir Rusiya müxalifət mühacirəti var. Və mənə elə gəlir ki, Helsinki-dəki müzakirələr də bunu göstərir ki, baş plan bundan ibarətdir. Necə alınacaq bu? Bu başqa söhbətdir. Amma baş plan ondan ibarətdir ki, biz bu yaxınlarda Helsinki-dən sonra bir müzakirə də oldu. Məncə Rusiyanın yeni xəritəsi ilə bağlı. Yəni əgər Rusiyanı müharibənin əvvəlində durdurmaq və 24 fevraldan əvvəlki mövqeyə gətirmək mümkün olsaydı, burada Navalny'nin qrupunun bir şansı olardı. Bu yoxdur. Hal-hazırda ki, Rusiya çox təhlükəli Rusiyadır. Yəni, siz bir nəzəri bir şey eləyək də, bir beyin fırtınası eləyək. Təsəvvür edək ki, müharibə gəlib qutarıb, Ukrayna Kırımı da azad eləyib. Rusiya tamam milli sərhədlərin içərisindədir. Rusiya Ukrayna deyənməyəcəksiniz. Çünki onların da gözləri bizə belə saxlamaq istəyir. Ukrayna da hesab eləyək ki, vicdanlı humanist olub və dayanır. Kırımı qaytardı və deyəndi. Gəlmirəm. İndi buyurun, bu itirilmiş yüz minlərin canını itirmiş, qolunu itirmiş adamlara cavab verin. İqtisadi fəlakətə görə cavab verin. Və artıq orada Putini və Rusiyanı təsəvvür eləmək daha çox çətindir. Nəinki Ukraynanın Rusiyaya hücum etməsi. Ukrayna gəlib Rusiyanın sərhədlərindən içəri girsə, orada hansısa bir Rus deyə bilər ki, mənim arvadım, uşağım təhlükə qarşısındadır. Əgər belə bir hissiyatı varsa, mən də ona müqavimət göstərəcəm. Yəni, bu nəsə bir şey yarada bilər. Amma Ukrayna gəlib bu sıfır nöqtəsində dayansa, bu Rusiya üçün daha böyük faciədir və Rusiyanın parçalanmasının ən ciddi dinamiti budur. Yəni, mərkəzdən qaçma prosesləri daha da söyləyəcəksiniz. Ceyhun bəy, gəlin sizinlə bunu müzakirə edək. Çünki iki fikir var. Seymur bəy elə bir məsələyə toxundu ki, onu mütləq Azərbaycanda müzakirə olunmalıdır. Çünki bu iki yanaşmanın Azərbaycan gələcəyi üçün çox önəmli fəsadları və yaxud da çox böyük xeyir ola bilər. Yəni, bir fikir ondan ibarətdir ki, Qərb, ki biz bunu tarixdə həmişə görmüşük, əsasən də Birləşmiş Dövlətlər, yəni ki, Amerika bunun arxasında dayanıb, Rusiyanın dağılmasını istəmir. Çünki Rusiya dağılarsa, müxtəlif dövlətlər yaranır, hələsinin özü nüvə silahı, çünki nüvə silahı var deyənə parçalana bilər. Amma mən bilmirəm hamısı Tatarstan əlinə hardan nüvə silahı keçəcək, amma hər halda deyirlər bunu. Böyük politologlar deyirlər, siyasətçilər deyirlər ki, Rusiyanın parçalanmasını istəmirlər. Onlar zəif. Yəni bu günlərim tutaq ki, Ukraynanın üzbəüz qalıb uzamdan sonra hansısa kapitulyasiya aktına qol çəkirlər, kontribusiya ödəyirlər Ukraynaya, nüvə silahını ümumiyyətlə ləğv eləyirlər, ordunun sayını ümumiyyətlə azaldırlar. Bunu istəyir Qərb. İkinci bax Seymur bəy dediyi baxış ondan ibarətdir ki, məhz Böyük Britaniya Amerika deyil. Burada onların fikirlərində ayrılıq var. Deyirlər. Böyük Britaniya Rusiyanın parçalanmasını istəyir.
bütün resursların Qazaxıstanın, Türkmenistan, Turanın qurulmasının tərəfindədir Böyük Britaniya. Qazaxıstan, Türkmenistan, Sibirdə olan bütün resursların gəlib Azərbaycan üzərinə, yəni Xəzər üzərindən keçib BP-nin əli ilə gəlib Avropaya keçməsini istəyirlər və Rusiyanın da bir neçə dövlətə, məsələn, Sibir Ural Respublikası, Uzaq Şərq Respublikası, Saxar Respublikası, məsəl üçün də Saxar az qalıblar olar. Dağıstan Respublikası, Çeçenistan Respublikası, Tatarstan Respublikası. Sizcə bunların hansı gələcəyində daha realdır və bunlar nəticəsi nə ola bilər bizim üçün? Mənə gəl bu barədə fikir bildirmək üçün real vəziyyətə baxmalıq. Yəni Rusiyanın parçalanması nə dərəcədə bizim üçün və dünya üçün sərfəlidir? Və Rusiya parçalandıqdan sonra nə baş verəcək? Yəni nə dərəcədə bu prosesləri idarə etmək olacaq və bu haqları elə Dağıstanın özü, Çeçenistanın özü ayrıca bir müzakirə mövzusu. O baxımdan yəni mən hesab edirəm ki, Qərbin əsas marağı Rusiyanın tamamilə zəiflədilməsi. Zəiflədib bütün bildirir. Bəli, zəiflədib. Yəni indi o resurslarla bağlı müəyyən məsələlər ola bilər. Çünki bilirsiniz indi burada məsələ nədir? Böyük bir ərazidə yerləşən dövlətdən gedir. Yəni bunu indi zor, silah hansısa formada Rusiya öz nəzarətində saxlayır. Amma sonra nə baş verəcək? Prosesləri biz nə dərəcədə, dünya nə dərəcədə idarə edə biləcək? Yəni bu məsələlər var. Ona görə yəni mən ümumən hesab eləmirəm ki, yəni Rusiya yaxın vaxtda parçalanacaq və orada hansısa bir dövlətlər demək yaranacaq. Ümumiyyətlə mən hesab edirəm ki, Putin özün də devirmək bu çox kifayət qədər mürəkkəb bir məsələdir, çətin məsələdir. İndi proqnozlar deyildi. Seymur bəy də bəzi proqnozları qeyd etdi. İndi daxildə nə ola bilər, amma burada real vəziyyət kifayət qədər mürəkkəbdir. Rusiya zəiflədilməsi prosesi gedir. Özə bu yaxın dövrün bir layihəsi deyil də, bu uzun illərin bir layihəsidir ki, tamamilə zəiflədilsin. Böyük Britaniyanın yanaşması məlumdur. Yəni Orta Asiya bizlə bağlı məsələlərdir. Amma burada məsələnin yenə mahiyyəti odur ki, qeyd olunduğu kimi bu müharibə dayanmalıdır. Putin bunu dayandıra bilmir. İrəli də getmək. Dayandırmaq istəmir deyirsən. Çünki yəni, bəli, dayandırmaq istəmir. Gücü çatmır, ucuzu. Yəni, dayandırmaq istəmir, çünki onun siyasətində, onun təfəkküründə, yanaşmasında bu yoxdur. Geri həni, dayandıran kimi oradan da inqilab olacaq, onu parçalayacaq. Bəli, yəni bu daxildə müəyyən, əlbəttə, xalq indi misal üçün də, biz müharibə elədik, bu qədər itkilərimiz var, sanksiyalar tətbiq olundu və s. s. Bugün biz nə qazandıq? Batalıqdadır, Tuxbankdadır, tərpəndiyicə yani, daha da batır. Yani bunun indi dinlənməsə də istər-istəməz bunun hesabatı soruşulacaq. Biz bu boyda xərclədik, bu boyda getdik, sonra nəticə nə oldu? İndi hələ də olmasa, o növbəti bir mərhələdə xalq bunu daha yaxından yaşayacaq və daha bu problemi açacaq. Cəmal, bizim üçün, o qərbin baxışını qoyaq, bizim üçün hansı sərfəli sizcə? Rusiyanın dağılma prosesi daha tez getmək, yoxsa bir söhük almalıdır? Bilirsiniz, mən ümumiyyətlə, indi bizdə Azərbaycan cəmiyyətində bu tez-tez müzakirə olunur. Mən Rusiyanın dağılmasının tam tərəfdarı deyiləm. Yəni, bu nə mənada? Söhbət nədən gedir? Tam tərəfdarı deyiləm, əliniz. Yəni, söhbət nədir? Bütün hallarda, yəni indi biz bir kiçik dövlətik, İran daxilində müəyyən proseslər gedir, Rusiyanın daxilində müəyyən. Bu proseslər bütün hallarda bizə də təsir edir. Təbii. Və bu dağılma məsələsi bizə də çox ciddi şəkildə təsir edəcək. Yəni, söhbət qeyri-rəsmi 3 milyon Azərbaycanlıdan gedir. Onlar orada yaşayırlar, bura iş qurublar və onlar bura gəlir, indi Ukraynadan. Amma dağılsa da olan işlər daha da yaxşı gedə bilər. Dağılsa söhbət yaxın dövrdən gedir. İndi gələcəkdə necə olacaq, hansı formada olacaq, nə baş verəcək, hakimiyyətə kim gələcək. Hakimiyyətə belə götürəndə gələcək qüvvə də yoxdur. Yoxdur, bugün görürüm. Problemlərdən də biri odur ki, kim gələcək və kim idarə edəcək. Və müxalifətdə də faktik olar. İndi Navalny, mən hesab etmirəm ki, dövləti idarə edəcək bir qüvvədə. O tök qalsa, Ceyhun bəy, amma dağılsa hər bölgə özü seçəcək. Yəni, özü seçəcək, amma bu seçəcək, bu yeni reallıq yaranacaq. Yəni, tamam, mən sizə bir məsələni deyim. Bir müddət bundan əvvəl Dağıstanda vəziyyət necə idi? Gündə birini ateş açıb, yəni, qırırlar. Çeçenistanda vəziyyət necə idi? Bilirsiniz, bu Şimalı Qafqazın özü kifayət qədər kriminal bir bölgədir. Axı, bunların heç dövlətçiliyi ənənəsi də olmur. Yoxdur. Bu nə tər olacaq, necə olacaq? İndi biz bayaq deyirik Qadirovla bağlı. Niyə o qədər? Çünki onu bütövlükdə Qafqaza bir nəzarətçi, Qafqazdakı prosesləri
diqqətində saxlayan, müdaxilə edən, vuran, asan bir şəxs kimi də baxılır. Yəni Putinin yanaşmasında, yəni lazım olanda müdaxilə etmək. İndi misal üçün siz Dağıstanda bir balaca hakimiyyət güclü olmasın. Lakin Çeçenistanın özündə də bunları idarə etmək kifayət qədər mürəkkəb olacaq. Hətta Tatarstanla bağlı biz fərqli deyə bilərik. Tatarstan kifayət qədər sivil, hətta müstəqil, bəli, müstəqil, yəni amma burada yəni bütün hallarda biz bu proseslərdən əziyyət çəkəcəyik. Yəni istər istəməz. Yəni çünki oradakı insanların o kriminal durum, vəziyyət, bizim müəyyən layihələrimiz var, bizim ticarət əlaqələrimiz var. İndi Rusiya bu və ya digər formada indi Rusiyanın bizə münasibətin və bizim münasibətimizi çox müzakirəmiş. Yəni Azərbaycanda ötən əsrdən başlayaraq Rusiyanın iştirakıyla çox proseslər. İşğal ediblər bizi. Ceyhun bəy. İndi, Rusiya hər şeyi bazardığı bütün pisçilikləri. Yox, yəni çoxlu sayda bazarı da çox şey qırıblar. Yəni bura İrəvana əlimizdən alıb verməyə bilməzdən. Burada amma bir şey də var ki, yəni bu bizim Qarabağla bağlı apardığımız danışıqlarda da müəyyən məsələlərdə də Rusiya bir vasitəçi kimi müəyyən məsələləri üzərinə götürür. Onu danışacağıq. Gələcək indi Qarabağ biz gələcəyik. Buyurun buyurun. Mən bir məsələyə münasibət bildirim. Əvvəla mən konseptual olaraq sərhədləri qapayıb dünyadakı proseslərə içəridə oturmağı nəinki nəzər cəhətdən, hətta günün tələbinə belə ciddi şəkildə sarkastik yanaşmaq kimi qiymətləndirirəm. Niyə? Birincisi, Dağıstanda azərbaycanlılar var və onlar bizim soydaşlarımızdır. Dağıstan Dərbənd Azərbaycanın qədim şəhəridir. Doğru. Və Azərbaycanın ən qədim, yəni azərbaycanlıların ən qədim şəhərlərindən biridir. Bizim buradakı proseslərə Dərbəndi Azərbaycana birləşdirmək siyasəti kontekstində baxmağımız ola bilsin ki, müzakirə mövzusu olar. Amma Dərbənddəki azərbaycanlıların taleyindən narahat olmağımız çox normaldır. Və bizim Azərbaycan dövləti olaraq, Azərbaycan siyasətçiləri olaraq təbii. Borcumuzdur ki, biz narahat olmalıyıq və bu haqda düşünməliyik və qapını pəncərələrini də onlara bağlamamalıyıq. Onlarla bağlı daima bizim strategiyamız olmalıdır. Rusiya ilə bağlı məsələ necədir? Əvvəla Azərbaycan Respublikası dövlətinin yaranışı Rusiyanın əleyhinədir. Azərbaycan dövlət kimi mövcud olanda Rusiya ilə toqquşur. Azərbaycan həmişə Rusiya dağılanda mövcud Baxın, olub. Bəli, yaranıb. 18-ci ildə də, 91-ci ildə də. Olsun. Böyük Azərbaycanda, böyük Rusiya dağılanda mövcud olacaq bütün mənalarda. Nə qədər, Rusiya nə qədər böyükdürsə Azərbaycan o qədər kiçik olacaq həmişə. Ona görə də bizim strateji doktrinimizdə Rusiya heç vaxt müsbət qonşu kimi, tərəfdaş kimi ola bilməz. Taktiki məsələlərdə ola bilsin ki, hansısa formada kimisə aldada bilərlər. Amma strateji mənada Rusiya dövləti, İran dövləti xüsusilə Azərbaycanın böyüməsini, çiçəklənməsini, demokratik olmağını istəmir. Niyə? Çünki bu bölgənin ideya məhvəri Azərbaycandır. Bu bölgənin əsas intellektual insan resursu Azərbaycandan çıxır və bütün bu xırda xalqlarla ən yaxşı dil tapan ölkə Azərbaycandır. Üstəli Türkiyədə var. Bəli, Türkiyədə biz, orada böyük nüfuza bağlıdır. Biz Azərbaycan, mən bunu təvazökarlıqdan kənar kimi olsa da deyəcəm ki, Azərbaycan cəmiyyəti Türkiyə cəmiyyətindən xeyli mütərəqqidir bəzi məsələlərdə. Oxuma yazma məsələsinə görə. Ümumiyyətlə bizim xalqımızın intellektual səviyyəsi bütün bölgə xalqlarından yuxarıdır. Və Azərbaycan qarşı bütün, heç bir Qafqaz ölkəsinin, yəni bu Qafqaz ölkəsinin, lap Şimali Qafqazdakı bu qeyri-rəsmi quruluşların da heç birinin Azərbaycan kimi potensialı yoxdur ki, bölgədəki bütün xalqlarla dostluq əlaqəsi qursun və onların həyatına təsir eləsin. Bu yalnız və yalnız azərbaycanlıların bacara biləcəyi bir işdir. Açıq şəkildə Türkiyə dövləti də burada hansısa bir kəşfiyyat işləri görə bilər, çeçenlərlə işləyə bilər falan belə. Amma onlarla birbaşa əlaqə daima azərbaycanlıların üzərindən olub. Çünki azərbaycanlıların bir Qafqaz türkü kimi onlarla münasibəti, mentalitet məsələləri daha yaxındır. Bizim həm mentalitetimiz var, həm tarixi. Çeçenistanla birbaşa əlaqələri bəli. Var. Var. Türkiyə mi? Bəli. Yo, mən bilirəm ki, üzərimizdən yox, amma bilirəm ki, yox. Türkiyənin də birləşdirici bir məfhumdur. Dağıstanın özündə də dövrdə də bilirsiniz, Azərbaycanda bununla bağlı məhkəmə prosesi də olmuşdu. Keçmiş Daxili İşlər Naziri ilə bağlı. Çeçenistan İskəndər Həmidovuna mərhum. Yəni ki, o Çeçenistana silah aparmaq, vermək filan məmrin belə. Səs yazısı çıxmışdı ortaya. İzlədiniz bəli. Ki, o pul necə çatdı filan belə. Azərbaycanın da əlaqələri olub. Və bunu mən müsbət şey kimi baxıram, açıq deyim. Nəyə görə? Çünki bu ölkənin cəsarətli övladları olmasa, bu məsələlərə biz çox şey kimi baxsaq, pərdə arxasından baxsaq, ola bilsin ki, bəzi şeylər siz deyə bilmirsiniz, siz özünüz bilərsiniz. Amma məsələ başqadır. Biz gələcəklə bağlı fikirləşməliyik. Biz görürük ki, bu qaya uçur.
biz çadırı dartıb içeriye girə bilmərik ki, bu qaya uçanda bizim üstümüzə uçur. Ama üstümüzə uçur bu bizim. Biz buna hazır olmalıyıq. Və Rusiya dağılacaq, Rusiyanın başqa variantı yoxdur. Rusiyanın dağılması tarixi prosesin nəticəsidir. Bunu nə mən dağıtmıram, nə siz dağıtmırsınız. Təkamülün kanunu. Bu təkamül bunu bəli meymun insana çevirir hamının gözünün qabağında. Bu boyda vəhşi ayı bu getməlidir və bunun yerində yeni. O kifayət qədər mürəkkəb bir prosesdir. Mən bunun sadəliyini iddia etmirəm ki, bu çox sadə məsələdir. Mən bunun mürəkkəbliyinin üzərində dayanıram ki, bu mürəkkəb məsələdir. Ancaq Rusiyanın varlığı bizim üçün təhdiddir və Rusiya böyük Azərbaycan ağırlı donsuda bu proseslər. Bölgədəki bütün proseslər ağırlıdır. Amma böyük Azərbaycan, qüdrətli Azərbaycan, bütün bölgə ilə dost, bütün bölgə ilə qardaş ola bilən və sülhü burada təmin edə bilən Azərbaycan üçün Rusiyanın açıq şəkildə zəifləməsi və bizim sərhədlərimizdən çox uzağa getməsi vacibdir. Baxın, xırda bir məsələni götürək. Bugün Azərbaycan və Ermənistan arasında gedən sülh prosesinə kim mane olur? Rusiya. Buna bu konflikt o yaradı. Bəli, bu konfliktin, bu istiqanın müəllifi Rusiyadır. Əgər Rusiya bu bölgədə olmasa, siz indi necə hesab edirsiniz ki, Türkiyə, mən bayaq bir fotoya da baxdım, Paşinyan, Azərbaycan dövlət başçısı və Türkiyənin dövlət başçısının görüşünə. Hı-hı. İndi belə bir prosesdə, 10-cu ildə hətta, bu ilk dəfə də ondur, 10-cu ildə hətta Sarkisyan şeyə başlamışdı, Sürix protokolları dövründə başlamışdı, futbol diplomatiyası falan belə yaxınlaşmağa. Yadırlar. Və bütün ama o işte biz yok idik. Yok, indi, Türkiye var idi. Bəli, ama indi Ermənistan, Türkiye, Azərbaycan, bizim bir məsələmiz artık Türkiye. Onda da məsələ nə idi? Bax, bu üç bucağa bu tərəfdən yanaşmaqdır. O tərəfdən yanaşmaqdır. O zaman da Ermənistan bir fürsət tapıb Türkiyə ilə münasibətləri düzəldib, Rusiyanın caynağından çıxmaq istəyirdi. Ama işğal altında ola-ola bizim torpaqlarımız çıxa bilməzdi. Mən sizə deyim ki, Sarkisyan əslində sonradan da Paşinyanın açıqlamalarında məlum oldu ki, ermənilər başa düşürlər ki, bu torpaqları saxlamaq mümkün deyil. İndi baxın, indi 5000-ə yaxın erməni hərbiçi sıradan çıxıb, 4000-ə qədər. Yaxın, indi baxaq. Bunlar bunu hesablayırdılar ki, bu lazım idi mi onlara? İndi nə qədər bunun yaralıdır? Onsuz da bu torpaqları sən saxlaya bilmirsiniz. Bir dediğiniz kadar 20.000-də harası yaralıdır. Bəli, bəli. Bunlar ələmən canlı tam ölümü deyirəm. Bəli, bəli. Yəni, bunlar başa düşürdülər ki, bu torpaqları onsuz da sən saxlaya bilməyəcəksən. İqtisadi vəziyyətə baxır, geosiyasi vəziyyətə baxır. Ümumiyyətlə, Rusiyanın zəifləməkdə olduğunu görür və onun yeganə asılı olduğu o şeyin belə də çəlləyin quruduğunu görür də. Ona hansı çəlləkdən su gəlir və görür ki, o çəllək qurur. Çünki bilirsiniz, biz onu gec bilə bilərik ki, gec gəlir. Ermənistan bunu daha tez hiss edir. Çünki Ermənistan Rusiyadan isti dotasiya alır. Dotasiya alır, konkret isti pul alır. Və o isti pulun da azaldığını görür Ermənistan ki, o pul nə qədər azalır ildə. Və bu baxımdan da bilirsiniz, Azərbaycanın sülhə nail olması üçün bölgədə, davamlı və ədalətli sülhün olması üçün Rusiyanın bu bölgədə olmaması lazımdır və çox uzaqlarda olması lazımdır. Və bundan da qorxmaq lazım deyil. Baxın, qorxunun nəcərə faydası yoxdur. Onsuz da bu proseslər baş verəcək. Çinin İran üzərindən Hind okeanına çıxma planının qarşısını almaq üçün ya İranı dağıdacaqlar, ya Çini dağıdacaqlar. Bunu nə siz dağıdırsınız, nə mən dağıdıram. Ancaq bizim gözümüzün qabağında bu proses gedir. Və bu prosesin biz ayıq tərpənməliyik, ayıq tərpənməliyik, xalqımızın, millətimizin ayaq altında qalmağına da imkan verməməliyik. Amma Azərbaycan dövlətini bu məsələlərdən göz yumulu keçməyinə də imkan verməli deyilik ki, biz burada tamamilə yeni dövlətin gözü yumulu keçmək fikri yoxdur. Yeni, yəni mən bunu keçmir də biz görürük. O zaman keçmirdi. Biz yeni çağırışlara doğru mesajlar verməliyik və 50 milyon Azərbaycanın dövləti kimi davranmalıyıq. Ora qapını bağlayım, bura pəncərəni bağlayım, mənə bir şey dəyməsin. Onu biz danışdıq, bəzi səbəbləri dedik. O məsələ də mən də fikrimdə qalan, yəqin ki... Hərkəsin öz fikri var. Mən indi burada fikrimi daha çox tamaşaçılar üçün deyirəm. Sizin də cavabınız olarsa deyərsiniz. Məsələ onda deyil. Məsələ ondadır ki, bizim strateji baxışımız olmalıdır və bu strateji baxış çox gələcəyə hesablanmalıdır və Azərbaycan Qafqazın mərkəzində, söhbət bura Qafqazdan getmir, gələcək Qafqazın. Bir ucu Rusiyada, bir ucu İranda olan hazır ki, Qafqazın mərkəzində yeganə böyük dövlət kimi özünü tarazlaşdırıcı qüvvə kimi hazırlamalıdır. İndi baxın, indi bir sual çıxır ortaya. Bu Dağıstanlılar Çeçenlərlə bir yerdə yaşamaq istəmirlər. Bilirsiniz də onlar. Onu hələ ki bu Ruslar bizə deyirlər. Gəlin Cəlil Seymur bəy, gəlin fikrinizi burada. Amma fikir ayrılıqları var. Var, var. Xalqların hamısının arasında var. Var. Bəli, amma onu yaradan da tarixən Ruslar, Rusiya. Gəlin gəlin baxıb bir şey deyək. Bax, bu gün Azərbaycanın o strateji siz dediyiniz gələcəyə baxışı ən böyük uğur nə olmalı idi? Biz nə istəyirik Seymur bəy? Biz açıq danışıqda biz Əlfəz Elçibəyin
yanında olan bir insanlarıq. Mən müşavir olmuşam düzdür. Və biz milliyetçilerin bir ideologiyası var. Və inandırım ki, Ceyhun bəy də milliyetçilerdendir. Bizdən biridir. Ama bizim ideologiyamız ne olub ki? Qafqazda biz güclü olmaq üçün ən böyük bizim uğurumuz ne olmalı? Biz Türkiyə ilə yanaşı bir dövlət olmalı. İndi yanaşıyıq mı? Yanaşıyıq Türkiyənə... Yok, siz dediniz de, mən suallara bir cevap verin, zəhmət olmasa. Yanaşıyıq, ama Türkiyənə bizim bu dəqiqəki yanaşılığımız çox təəssüf ki, bizi həm də Rusiya ilə yanaşı göstərir. Yok, bu çox təhlükəlidir. Bugün o deyil de. Yani, özünüz deyirsiniz, daha artıq, artıq Qarabağ problemini Rusiya deyil, bugün Erdoğan, Paşinyan ve... Bizim, özür istəyirəm, Türkiyə ilə yanaşı olmağımız əbədi məsələdir. Bunu istəyirəm tamaşaçılarımız... Ama yanaşı deyildi yaxın. Yok, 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 bundan sonrasında danışam. İşğalda olduğumuz dövrü demirəm mən. Türkiyə bizim var müttəfiqlər, var dostlar, var qardaşlar. Özümüzük biz. Türkiyə bizim qardaş ölkəmizdir. Qardaşları özümüzük, özümüz. Türkiyə ilə bizim məsələmiz hökumətlər məsələsi deyil. Tamam, mən iktidarın nümayəndəsi deyirəm, Seymur bəy. İcazə verin, mən fikrimi söyləyim sana. Buyurun, buyurun. Yəni, Türkiyə ilə yanaşı olmaq, Türkiyə ilə öz olmaq. Bugün bir mənalı Azərbaycan Türkiyə ilə özdür. Bütün dünya. Yəni, hardasa Azərbaycandan kimsə danışsa... Çavuşoğlu da, Hülusi Akar da her gün burada da hemen görürüm o Gagarin. Bu bizi memnun edir. Gedi, bu bizi sevindirir. Evet. Ne tekse memnun eləmir. Bu bizim istediğimiz arzumuzdur. Ben onu demek istedim. Yani uşaqlıqdan, gənclikdən en büyük arzumuzdur. Bəli, Türkçəsi, Ərəbcəsindən daha yaxşı səslənir. Leylinin heykəli geçsin, düzdü, yerine Türk bayrağı asılsın ve biz qalibiyyət paradı keçirik, asıldı. Evet. Leylin getdi, yerine Türk bayrağı asıldı. Türk bayrağı ben demek istedim. Bizim de bayrağımız ile Türk bayrağıdır ama ben sırf Türk bayrağından danışıram. Türkiyə bayrağı. Yok, onun adı ile Türk bayrağıdır. Dünyada bütün bayrakların adı İngiltere bayrağı var, Rusya bayrağı var. O bayrağın adı Türk bayrağı. Adı belədir resmen. Yani Türk bayrağı asıldı ve oradan da hemen Rus'un da bizim de tarixi düşmanımızın əyr əksik sınmış tankları filanları da gözümüzün önünde keçdi. Ve hatta oradan da ses gelirdi ki Rusya istehsalı T-72 tankı yadımızda da axırında da bayraklar geldi. Bu bir. İkincisi bizim en büyük arzumuz olub ki Xəzərin o tarafında, onlar da bizim soydaşlarımızdır. 70 milyona yaxın soydaşımız var Xəzərin o tərəfində üst üstə gəlsən. Və onlarla bizim əlaqəmizi Rusiya ilə kəsmişdi ki, biz elə bir onlar Marsda idi, biz Venyeriyada idik da düzdür. İndi arzumuz oydu ki, bizim onlarla və Türkiyənin əlaqəsi ilə bir yerdə əlaqəmiz bir yaransın var. Doğru mu? Var. Yəni biz artıq Özbəyin üzünə deyirik ki, o papaqdan bizdə də var. Adı da Buxara papağıdır. Yəni dəyişməmiş idi adını da. Adını Sumqayıt papağı qoya bilərdik də, Gəncə papağı qoya bilərdik. Yəni o papağı biz daşıyırıq Türkiyə olan Qafqazda. Ortasında papaq daşımağına var ki, Qafqazda çox çətindir. Çünkü bir yanda Ermənistan, bir yanda Gürcistan, bir yanda Rusya, burada Türkiye olup devlet yaratmak, bir yanda da İran, Fars, biz bunu yaratmışıq ve papağı da taşımışıq, adını da Buxara papağı saxlamışıq, çünkü bizim ata baba yurdumuz orada. Kamran Bey, şeyi biraz... Ben fikrimi deyirəm, əsəbləşməyin. Yok, yok, özür istedim, ne əsəbləşməyin, yine şey olar. Prosto biraz böyle o şeyi, bədii dozanı biraz artıq koyarsınız. Benim, ben aktörüm var, ben siz narat olmuyor, bədii doza... Şovmenlik. Şovmenlik de var, ben ona deyim ki, o bədii doza əslində, yani ben... O renk katı. Yox, göydən götürüp deseydim, göydən, yani fakt olmasaydı, fakt. Yani biz aklımıza da gelmezdi ki Azerbaycan'da ha vaxtsa bu sözler seslenecek Özbeylerin Üzbeyiz yanında ve Özbeylerin Üzbeyiz yanında da bir şey de yazısı alın. Ben hiç ki burada ne tarafı saklayayım ancak fakları söylüyorum. Evet. Deyildi ki biz ortak Türk medeniyetini kaldırmadık Seymur Bey. Orada ne Üzbeyistan ne Azerbaycan da çekildi. Ortak Türk medeniyetini o adın. Bu iki. Üçüncüsü. Bugün Azerbaycan bu bölgede dominant ülkeye çevrilib, özünüz de deyirsiniz de, çevrilib ve bizim de, yine de deyirəm ki, bu məqamlarda nə iktidar, nə müxalifət, nə də jurnalistikanın fikri fərqlənmir. Bu məqamda bizim fikrimiz eynidir. Ki biz Qafqazın dominant xalqıyıq. Düz deyirsiniz. Bu, bu bizim bütün resurslarımız bunu ortaya koyur. Ama bir sadəcə olaraq siyasetimiz de buna uygun olmalıdır, kardeş. Tamam, ben bir söz demirəm, olsun. Siz müxalifətsiz sözü demelisiniz, tənqid eləməlisiniz. Mən de sizinle bir yetki olacağım, çünkü jurnalistim. Və ben de deyirəm ki, Dərbənddə olan bizim soydaşlarımızın, biz təbii ki, onların sözünü burada indiyə kimi deyilməyib. İndiyə kimi Azərbaycanda deməyiblər ki, Dərbənddə bizim soydaşlarımız var. İndi artıq deyə bilirik onu. Gürcüstandakı soydaşlarımız var. Hə. Doğru mu? Mən Seymur bəyə o mənada razıyam ki, Rusiyanın dağılma prosesində, dağılma şəraitində Qafqazda heç kim bir-birini qırmayacaq. Çünki Qafqaz tarixən, bax, gəlin Sovet hökumətinin bir dönəmi var, Ceyhun bəy, onu yada salaq. 60-cı, 80-ci illərin ortasında kimi Sovet hökuməti hardası birdən-birə ne üçün Sovet hökuməti bir loyal bir dövlətə çevrildi. Amerika ilə yaxınlıq, Soyuz Apollon, yadınızda da belə şeylər, nüvə silahının azalması, Brejnev nəsə biraz yibsən kişi idi deyənə biraz dəyişildi və o dövrdə Qafqaz SSR-nin ərazisində ən mehriban bir bölgə idi. Yeyib içən, qonaqpərvər, Qafqaz Kaplenica filmi filanı Qafqaz. Nə çeçenləri biz orada belə tanıyırdıq, nə avarları, nə, amma orada normal da yaşayırdı. İndi Rus da orada xalqlar bir-birinə vuran. Rusya oradan çıxandan sonra. O Rus o qədər orada o təbliğat aparıb ki. Mən razıyam sizə, razıyam. Yəni amma onu təbliğat məsələ deyil. Asan deyil, mən bir söz demirəm. Amma o təbliğatın yerini alacaq bizə ölkə var. O da Türkiyədir.
oradakı xalqlar, hətta Azərbaycandan daha çox, Seymur bəy, gəlin açıq danışaq, Azərbaycandan daha çox orada avtoritet kimi söz sahibi olan Türkiyədir. Serialları ilə, bugün bilirsiniz, o seriallar orada necə işləyir. Hətta Kadırovun özü bir masa arxasında, yadınızda da Osmanlı serialından aktorlara getirilir. Rusların özləri də artıq. Hə, Rusların, mən bizə Dağıstanı deyirəm. Yəni, orada siz təsəvvür gətirin ki, sabah əyərlərim, Dərbənddə, Maçqalada, Canab Erdoğan, Erdoğan olmasın, onun yerinə kim gəlirsə gələcəkdə, ümumiyyətlə, Türkiyə rəhbəri deyirəm. Türkiyə rəhbəri gəlib Dağıstanda, oradakı yerli seçilmiş adamla bir məscidə gelip bir namaz qılırsa, gələcəkdə. Və sonra orada meydana çıxırsa, onun önündə 1 milyon adam çıxacaq mı Dağıstanda sizcə? Türk bayraqları ilə çıxacaq. Və yaxud da Çeçenistanda... Dağıstanın özündə də o kumuklar Türk... Kumuklar, Qaraçaylılar, Noqaylar, Balqarlar, Türk xalqlarında. Mən heç Türk xalqlarını demirəm mən. Qardaşlarımız var, Avarlar var orada, Ləzgilər var orada. Biz çox yaxşı da münasibətimiz. Min ildir bir yerdə yaşayırıq. Və sözümü bitirəm, Zeynur, icazə verin. Bir tamaşaçılarımız incəməsin, bura iç bucaqdır. Sonra demeyin, Kamran danışaq. Burada hamı danışmalıdır. O debatdanca mən moderator kimi ortaq aldım. Amma bu belədir, bizim qaydamız belədir. Dözün, görün, biz nə deyəcəyik. Yəni, bugün ya və yaxud da Çeçenistan, Kadırov gedir, tutaq ki, düzdür, Türkiyənin rəhbəri gəlir Qrozunda, girib bir yerdə namaz qılırlar. Həmə, özü məscid də görürsün, Osmanlı üslubundadır orada. Ceyhun bəyindən razıyam ki, Türkiyənin orada çox işləri var. Və o bayraq çıxandan sonra Çeçenistan o şəhərdə 1 milyon adam Türk bayrağı ilə ortalığa çıxacaq mı? Çıxacaq. Mən əminlik gətirirəm sizə. Ona görə Türkiyənin regionunda nə qədər nüfuzu artarsa, bəli, Azərbaycanın yolu ilə, Azərbaycan vasitəsilə, çünki Azərbaycan buranın dominantıdır. Artarsa, Rusiyanın dağılmasına heç də qorxmaq lazım deyil. Mən sizlə bu barədə razıyam. Türkiyənin nüfuzu Qafqazda çox böyük və gələcəkdə də elə bir məqam yarana bilər ki, çünki Qafqaz regionu, həmən o bildiyimiz o İpək yolunun üzərindədir deyənə, Çinin də marağı var ki, bax Çinin, bax görün Azərbaycanda hansı ölkələrin maraqları gəlib artıq burada düyünlənib. Heç vaxt Çin Azərbaycandan danışmayıb. Siz görürsünüz ki, Səmərqənddə, görüşdə Çinin rəhbəri dedi ki, biz Azərbaycanın ərazi bütövlüyünü dəstəkləyirik. Bizim ərazi bütövlüyümüz Çin heç vaxt onu müzakirə eləməyib, heç vaxt dedi və Qazaxıstan da ərazi bütövlüyünü söylədi. Demək ki, Çin istəyir ki, bu Aykumenada bir ticari mübadilə olsun. Çin istəyir bunu, əla, bu bizim uğurumuzdur. Böyük Britaniya istəyirmi bunu? Biz Böyük Britaniyada bir yaxınlığımız varmı? Əla. Bolqariya istəyirmi? Balaca dövlətdir, amma önəmli dövlətdir, yolun üzərindədir. Türkiyə istəyirmi? İstəyir. Görün, neçə dövlətlər bugün Azərbaycanın... İtaliya ilə çox sıx eyni zamanda. İtaliya və s. Yəni, burada bu bir ticari mübadilə. Amma bir sual çıxır ortalığa. Gəlin, hər ikimiz onu müzakirə eləyək. Bax, bugün Paşinyanla Erdoğan və İlham Əliyev danışırlar. Türkiyədə, doğru mu? Və Ermənistan da... Praqada, şəxiyyədə. Praqada. Praqada. Üzr istəyirəm. Və Ermənistan da Rusiyanın bir axt müzakirə elədiyimiz kimi təsir altından çıxır, daha çox inteqrasiya eləyir qərbə. Amma bir şey var ortalıqda. Oldu, biz Ermənistanla oturarıq da, danışarıq da, siz dediniz kimi Sarkisyan dövründən olan düşüncələrlə də danışır, nəyəsə qol çəkə bilərik. Amma axı Qarabağ Rusun əlindədir. Məsələ buradadır, problem oradadır. Çünki onlar 100 metr bayrağı çıxardılar, onlar Ermənistan tərəfində deyirlər. İndi gəlin 200-ə hər iki qonağımızı bu səhər. Gəlib çıxırıq ora, bayaq mən onu deyirdim. Əvvəla, bu Azərbaycanın Türkiyə ilə hərbi ittifaqının olması, həm də dolayı yoldan Azərbaycanın NATO-dan ittifaqının olmasıdır. Azərbaycanda bir məmur var idi, Əli Həsanov. Mən yaxşı tanıram onu televiziyadan əlaqədar, çünki mən Turan deyən kimi oradan sonra sinyal gəlir ki, bir də deməsin. Çox maraqlı adam idi. O marağı da nədən ibarət idi. Bəzən elə ifadələr işlədirdi ki, onun səlahiyyət verilmişdi, amma savad yox idi. Belə şeyləri açıb tökürdü ortaya. Məsəl üçün, Azərbaycan hökumətinin o zaman belə bir siyasətindən bağlı çox maraqlı bir ifadə işlətmişdi ki, siz Türkiyəyə belə çox Türk dövləti kimi baxmayın. Bu, Türkiyə həm də NATO dövlətidir. Bir də elə baxın. Bəli, o Azərbaycan bayrağı, Türkiyə bayrağı krizi olanda, halbuki... Siz ona Rusiyanın gözü ilə baxın, yəni. Bəli, bəli. Halbuki sən deməli idin ki, axı, buradakı şəhidlikdəki Türkiyə bayrağı burada həyatını itirmiş Türk əsgərinin üzərində qurur da. Bu, onun bayrağıdır bu. Sən bu gün mübahisədə olduğun Abdullah Gülün Erdoğanın bayrağı deyil. Bu kontekstdə baxmaq lazımdır. Və niyə mübahisə edirsən? Bəli. Məsələ bundadır ki, bunu niyə mübahisəyə çevirirsən, ümumiyyətlə, bu məsələ, mövzu niyə olmalı? Məsələ nədir? Bax, bizim Rus, mən bayaq dedim ki, bizi Türkiyə ilə birlikdə, bizi həm də Rusiya ilə birlikdə göstərməməlidir. Bu, çox ciddi məsələdir. Doğru. Niyə görə bu ciddi məsələdir? Baxın, indi Türkiyə müxalifətinin liderlərindən Meral Akşener də dünən çıxışında Türkiyə hökumətini tənqid elədi bu məsələyə görə. Doğrudan da bizim taleyimiz həll olunur bugünkü prosesdə. Doğru. Bütün dünyanın taleyi həll olunur. Bölgənin taleyi həll olunur. Və burada məsələ nədir?
Azərbaycan ve Ermənistan arasında sülh sazişi imzalandı. Ermənistan bu axırıncı təklif olunmuş Ermənistan mətbuatında gedən, ama Azərbaycanda hələ də münasibət bildirir, yəni o 5 şərti qəbul elədi. İmzaladıq bu sazişi. Yaxşı, bu Rus ordusuna kim deyəcək buradan çıx? Söhbət ondadır. Oradakı ermənilər Rusun tərəfindədirlər. Kim deyəcək buradan çıx? Biz deməliyik. Məsələ budur. Yox, onu Türkiyə deməlidir. O Türk zabiti ilə ki, bu boyda adamın əli ayağı miniyə düşüb ölüb. Müharibə bitəndən bəri nə qədər adam, 100-dən çox insan həyatını itirib. Elə deyim, yaralanıb. Nə qədər Azərbaycan şeyinə silah... 200-dən artıq. Bəli, ölən və yaralanan var. Azərbaycan əskərinə nə qədər hücumlar olub. Müharibə 25 gündə qurtarmış. Dünən oldu kəbir. Dünən təzdən bəri. Bəs bu, haradadır bu şey? Biz bircə şey xatırlayırıq. Türk zabitindən Rus zabiti nərd oynayır? Bizim taleyimizi Türkiyə və Rusiya arasında nərd? Azərbaycan müstəqil dövlətdir, bilirsiniz. Qardaşımız Türkiyə bizim. Amma sadəcə olaraq bizə bir mesajdır ki, biz sizin taleyinizə görə zər atırıq. Belə şey var. Belə şey olmamalıdır. Hanı bu Türkiyə-Rusiya bircə şeyi? Bircə sülhü? Qarabağ Türkiyə gəlməsində etməlidir. Bircə müşahidə misiyyətini azad etməlidir ki. Baxın, mən də onu deyirəm ki, biz müttəfiqləri məsələsində, siyasi məsələlərdə ayıq, çevik və dünyada baş verən hadisələrə adekvat davranmalıyıq. Bugün Ermənistan siyasəti, bugün, bunu Ermənistan baş nazirinin çıxışları bizi dünya ilə üzbəyüz qoyub. Əslində, bədii və poetik siz nərd məsələsində danışırsınız. Bir yaxın, mən günahlandırırdım. Yox, o realdır, bəy. O realdır. Sadəcə nərd oynamaq edilir. O real, o kadrı göstərdilər. Yalnız bir kadrı göstərdilər ki, Rus və Türk zabiti nərd oynayır. Bugünə qədər o fəaliyyətlə bağlı... Siz də Moskva gedib sabah orada bir Rusla nərd oynaya bilərsiniz. Başqa şey deyirəm, əzizim. Amma bir də var ki, rəsmi televiziya çəkib bunu göstərsin xalqa. Nərd oynaya bilər, o demək deyil ki, o mənaya və... Azərbaycanın nərdini oynayır. O da məsələ də budur ki, baxın. Siz nə tərk o papaq məsələsindən... Mən onun nəhətdə Türkiyə bizim tərəfdədir, bizim əleyhimizədir. Amma zər atırıq da taleyimizdən bağlı. Məsələ də bilirsiniz nədir? Atmayın da, hərəkət edin, götürək alaqlar. Məsələ də budur. Biz o məsələni diqqətlə işləməliyik. Nəyə görə? Biz Britaniya kimi, İsrail kimi müttəfiqlərimizi və hətta prezident səviyyəsində Amerika Birləşmiş Ştatları deyir ki, Azərbaycanın müstəqilliyini və suverenliyini qarantı ABŞ-dır. Britaniya və İsrail kimi müttəfiqlərimizi biz qazanmışıq, doğru mu? Yox, qazanmışıq. Qazanmışıq, amma bilirsiniz... Və dünən də İsrailin müdafiə naziri, Türkiyə müdafiə nazirinin əvvəl gəlmişdi bura. Eşq olsun da, indi məsələ budur ki... İndi də biz də moderator olmuşuq Türkiyə ilə İsrail arasında. Biz barışdırmışıq o ölkə. Əziz qardaşım, biz indi ABŞ kimi bir ölkə, dili ilə deyir ki, prezident səviyyəsində biz Azərbaycanın müstəqilini və suverenliyini qarantıyıq. Rusiyadan da qorxmaq lazım deyil. Yaxşı da, yaxşı da. Qadırsa, yerdə bu fikir. Qarantiyə qalma Ermənistanı dəstəkləyirlər də. Yox, o qədər dəstəkləmirəm. Gəlin, biz dəstəkləyirlər. Yox, suverən nədir? Statü məsələsində, ATƏT məsələsində, bir çox məsələsində. Kim bizə təklif irəli sürüb ki, bunu siz bilirsiniz, yəqin ictimaiyyətə deyin bilsin, də erməni mənbələrini oxumayaq. Kim bizə deyib ki, indiyə kimi, ermənilərə xüsus status verin. Azərbaycanda nə qədər millət yaşayır? Yəni, status verin deyəndə, Qarabağla bağlı məsələdə Amerikanın mövqeyi nədir? Qarabağ Azərbaycan ərazi bütövlüyünü dəstəkləyir. Necə dəstəkləyir? Mən sizə deyim, gedin baxın internetdən. 22 oktyabr 2020-ci il. Necə Amerika Birləşmiş Ştatlarının NATO-dakı səfiri açıqlama verir. Yəni, Xankəndini, digər keçmiş bəli, izbatı ərazinin hamısını tamamdır. Nədir bizim aramızda onlarla fikir ayırıq? Rusiya. Bizim heç bir fikir ayırımız yoxdur ki. Qarabağla bağlı. Yox, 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 Ceyhun bəy, siz doğru şərh eləməyiniz. Fikir ayırıq var mı bizim? Yox, yox, Amerika ilə bizim. ABŞ-la bizim nə fikir ayırımız var ki? Fikir ayırımız yoxdur, olmasın. Allah eləməsin də olsun, Ceyhun bəy. Mən onu Facebookda paylaşaram, siz oxuyarsınız. Qarabağ məsələsində heç bir fikir ayırımız yoxdur. ABŞ-ın NATO-dakı səfiri, rəsmi adam və NATO-dakı səfiri 2020-ci ildə hələ müharibə bitməmiş. 22 oktyabrda açıqlama verib və açıqlamada deyir. Bu münaqişə 30 ildə davam edir. Fransa, Rusiya və ABŞ birlikdə filan məsələləri əldə eləmək istəyirdi, alınmayıb. Bugün Azərbaycan öz sərhədlərini bütövləşdirir, sərhədlərini bərpa edir, ifadə belədir, bərpa edir. Və ermənilər orada yaşamağa razılıq verəcək, hər şeyi qutaracaq. Ümumiyyətlə, həmişə sərhədləri bərpa edən ölkənin yanında da Birləşmiş Ştatlar. Biz sərhədlərimiz və burada əslində bizim bu diplomatik, əgər oxuyan insan olsa, burada bizim Xankəndinə girməyimizə bir hətta təhrik də var ki, siz girin o məsələləri deyin. Bəli, əzizim. Yaxşı, ATƏT məsələsi nə üçün bugün yenə də gündəlikdə ona görə ki, siz, ona görə ki, Azərbaycan hökuməti yanlış olaraq bu münaqişədə Rusiyanı yalnız tək moderator kimi qəbul edir. Yox, niyə Avropa İttifaqı ilə sıx işləyir, Amerika ilə işləməyə hazırıq da işləyir?
Avropa İttifaqından oradan qayıdan kimi burada sərhəddə niyə həmişə münaqişə baş verir? Çünki Rusiya mane olur. Baxın, o baş verə bilər, amma biz Avropa ilə də işləyirik, Amerika ilə də işləyirik. O dirişləmək lazım deyil axı. Burada məsələ nədir? Əgər Azərbaycan, burada biz Azərbaycan... Siz dəqiq bilirsiniz, işləmək lazımdır. Əlbəttə, onu demək istəyirəm, necə işləmək lazımdır. Azərbaycan əgər münaqişənin, Minsk konferansının bütün üzvləri ilə bərabər şəkildə məsələni müzakirə edib, üçlüklə qərar qəbul edəsə, bu ayrı məsələdir. Minsk konferansı bizi geniş təklif, təxminən 9-11 ölkə arasında dəyişir. Amma, müşahidəçilər də olur. Amma Azərbaycan ATƏT-in Minsk qrupunun bir üzvü ilə neft ayırma zavodu tikir burada, güya onunla üzdə müharibə edir Fransa ilə. Fransız şirkətləri burada neft emalı ilə məşğuldur. O biri üzvünü ümumiyyətlə ignor edir ki, münaqişə bitib bura gəlməyin. Başqa bir üzvünü də tək moderator kimi qəbul edir. Lavrov, Zaxarova. Və baxın, bu prosesi də dünya görür və bunu istəmirlər. Biz, Ceyhun bəy, dövlətik. Dövlət məsələləri tanıdığı hüquq normaları ilə həll eləməlidir. Burada da variant belədir. Əgər bizimlə Ermənistan arasında bir razılaşma varsa, bunu həm də dünya tanımalıdır. Bu münaqişənin bugünə qədər bizlə birdə müşahidə edənlər. Bizim uğurumuz o olar ki, bunu dünyaya tanıdaq. Dünya ilə birlikdə bunu qəbul edək. Amma biz, çox təəssüf ki, bu belədir. Ermənistanı silahlandıran, Gəncəyə kaset bombalarını atdıran, Bərdəyə kaset bombalarını atdıran, İskəndər M raketlərini, Ermənistan silahlı qüvvələrinin arsenalında olmayan silahları, Azərbaycana tuşlayan bir ölkəni həm də sülh məramlı kimi gətirmişik bura öz imzamızla. Səbəbinlə çox siz şey deyə bilərsiniz və həm də onu indi. Yo, səbəbləri önəmlidir. Gətirəndən sonra da, gətirəndən sonra da mən onun müzakirəsinə girmək istəmirəm. Gətirəndən sonra da. Həm də onu. Amma indi məqamdır ki, həm də onu sülhlə moderator kimi qəbul edirsiniz. Mən başqa bir şey deyim. Bu olmaz axı. Yaxşı, 30 il ərzində niyə ATƏT bu problemi həll eləmədi? Baxın. Niyə Amerika Birləşmiş Ştatları, Fransa bunu həll eləmədi və biz məcbur olduq? Kim həll elədi? Bu formada həll elədi. Azərbaycan xalqı həll elədi də. Kim həll eləməli yox, ki? Biz Türkiyə ilə, İsrail ilə, Böyük Britaniya ilə, Pakistan ilə. Bizim indi müttəfiqlərimizlə elədiklər deyil. Amma indi güc kimə düşür? Bizə düşdü də. Azərbaycan xalqı övladları. Biz torbanı özümüz eləməliyik də. Biz kim eləməliyik ki? Amma biz hər dəfədə biz bir rayonu alanda, elə bu fikri birinci mən ümumiyyətlə... Amma o orada da... Mən özür istəyirəm. Amma Amerika orada sakit yanmaz. Mən özür istəyirəm. Bunu, mən o... Yox, belə istəyirəm. Mən ilk dəfə də bunu hətta... İstəyirəm sakit yanmaz. Bunu hətta mən ilk dəfə mən eləyirəm ki, bunu mən yazmışam. Hayır, halda sən görünən olur ki... Cəbrail... Mən açıq deyim. Mən hələ Cəbrail işğaldan azad olunanda bunu ilk dəfə mən düşünürəm ki, mən yazmışam Azərbaycanda. Çünki təvəkkülatdan kənar olmasın ki, Azərbaycan əsgəri beynəlxalq hüquq normalarını bərpa edir orada, yerinə yetirir tələblərini. Həmin BMT qətnamələri ki var, Azərbaycana dəstəkdir də, bu müharibə dövründə, oktyabr ayının 11-inə qədər ki danışıqlar prosesində, buna qədər ki danışıqlar, Azərbaycanla Amerikadan hansısa bir təpki gəldi mi? Şeyh bəy, bizim yerimizə vuruşmayacaqlar ki, açıq danışıqlar. Bəli, yalnız da bizə efirdə deyirlər, Dünya Birliyi hələ də kəmələyək. Armen Sarkisyanla, Ermənistan keçmiş prezidenti ilə, Stoltenberg'in bir görüşü oldu müharibənin gedişində. Və o görüşdən sonra Stoltenberg'in, NATO'nun baş şatibinin açıqlaması Ermənistan prezidentini təhqir idi. Siz yəqin onu xatırlayırsınız. O dedi ki, bizə kim müraciət eləyirsə, biz onu qəbul edirik. Yəni, bu sadəcə bir, belə də, sıradan bir qəbuldur, bizə müraciət eləyiblər və biz onu qəbul etmişik bir prezidentdən görüşəndən sonra. Və sonra ardınca cümləsi belə oldu. Mən cənab prezidentə dedim ki, Türkiyə bizim üçün çox önəmli müttəfiqdir. Və biz Türkiyə ilə toqquşmayacağıq. Təbii ki. Baxın, bu nə dəhsdir? Ceyhun bəy, bir cümlə dedi Zəbacı. Siz deyirsiniz ki, bizə ordu göndərsiniz. Ceyhun bəy, danışdınız. Buyurun. Bir cümlə dedi Seymur bəy. Yəni, burada mən belə bir sual irəli sürürəm də, bu proseslərdə Rusiyanın rolu və təsiri nə dərəcədə rol olur? Gəncənin və Bərdənin bombalanması. Ceyhun bəy, siz rol deyənə, inisiativ onu alır, siz fikrinizi deyəcək. Həmən məsələ. Gəncənin və Bərdənin bombalanması məsələsində, amma bu məsələdə də Azərbaycan, Türkiyənin, Rusiyanın müəyyən istiqamətlərdə danışığı, müzakirələri də öz rolunu oynadı. Biz nə üçün... Yəni siz ictimaiyyət içərisində gəzən bu fikri təsdiqləyirsiniz ki, bu danışıqlar üçün. Gəlirəm. 30 il ərzində münaqişə niyə həll olunmurdu sizcə? Yəni həmin... Yox,
Biz sərbəst yox da mən o sual. Sualı ona görə verirəm. Ona görə həll olunub ki biz müharibə etmirdik, hazırlaşırdıq ki rahat biz hazırlaşmağa hazırlaşırdıq. Amma orada başqa maneələr yox idi mi? Rusiya idi başqa maneə təbii ki Rusiya idi başqa. Bu faktorlarda. Milyardlarla silah verirdi. Kim ilə gözləyirdi? Qəbul eləsək, qəbul eləməsək də İndi siz deyirsiniz ki biz Brüssel. Yəni Avropa Birliyinin təqsiri yoxdur da, yəni Rusiyadır o indi. Yox, onların da. Fransa bizə deyirdi ki, vuruşma. Onların da təqsiri var, bunların da təqsiri var. Niyə? Biz deyirsiniz Brüssel danışıqlarından gələndən sonra biz bunu nə üçün edirik? Yəni bu prosesdə müəyyən məsələlərdə danışılan irəli gəlir. Mən elə demirəm. Siz başqa mən demirəm biz eləyirik. Mən deyirəm ki, Brüsseldən gələndən sonra ermənilər təxribat törədir. Siz deyirsiniz biz nə edirik? Mən bilmirəm siz nə edirsiniz. Yox, onu mən demirəm. Rusiya ilə bağlı məsələni deyirsiniz. Siz Rusiya ilə bağlı məsələ. Bizim 5 dəqiqə vaxtımız var. Gəl verək. Yəni bu prosesdə Rusiyada fəal bir iştirakçıdır. Biz bunu xoşlasaq da fəal və mənfi. Bəli. O başqa bir. İndi artıq fəal iştirakçı da deyil açıq deyə ona görə artıq Cənab Erdoğan ilk dəfə ki tarixdə Qarabağ problemini Ermənistan və yoxsa Putin deyir ki orada Erdoğan başlayıb danışmağa Paşinyan. Bu ilk dəfədir ki Türkiyə. Bu çox yaxşı haldır, yerə gəlmiş. Çox əla haldır və mən bir şey demək istəyirəm. Baxın Rusiya bu gün olmayandan sonra ki artıq yoxdur. Yəni ki bu güc kimi bunu Yox elə tam Yox, mən indi gedən prosesləri deyirəm. Proses nəzəri üfüqdəki şeydir. Nəzəri üfüqdəkindən daha. Biraz cəsarətlə baxın üfüqə. Narahat olmayın. Narahat olmayın. Baxın, mənə qulaq asmayın. Narahat olmayın. Mən başqa şey demək istəyirəm. Baxın, bugün Rusiya, yəni nə Qazaxıstana əmr edəcək bir ölkədir, nə Azərbaycana əmr edəcək bir ölkədir. Baxın, mənə ki, Azərbaycan Qazaxıstan qədər cəsarətli biz çıxışlarımız olmayıb Rusiyaya qarşı. Amma Qazaxıstan Tokayev onları dedi. Və indi məqam gəlib çatıb ki, biz də bəzi məqamlarda. Mən bir söz demirəm, deyirəm Qazaxıstan qədər, Qazaxıstan qədər, Qazaxıstan açıq dedi. Bu məqamda baxın, Azərbaycanda çəkilən xəritələr Ceyhun bəy, Seymur bəy, Rusiyanın çəkdiyi xəritələrdir. Rusiya olmadıqca bu xəritələr var, bu xəritələr. Bunlar da olmayacaq. Ona görə Birləşmiş Ştatlar elə bir dövlətdir ki, o dövlətlə polemikaya və o dövlətlə əks ritorika girməyin heç bir dövlət xeyrin görməyib heç vaxt. Nə İraq Muammar Qaddafi, nə Saddam Hüseyn, nə Venezuela, nə Rusiya gözümüz önündə. Ona görə də burada bir məqamda biz burada ehtiyatlı olmalıyıq. Dəyərlərə üstünlük verməliyik. Bəli, Birləşmiş Ştatlar əyərlərin burada bəli Türkiyə NATO-nun üzvüdür. Türkiyə bu gün qərb ölkəsidir. Ermənistan qərbə inteqrasiya eləyirsə mütləq Türkiyə ilə arası açılmalıdır. Yolu oradan keçir. Başqa coğrafi yol ordadır, başqa yol yoxdur. Və bu yeni xəritələrin çəkilməsində də Təbii ki, Amerika böyük rol oynayacaq, çünki Rusiyanın burada çəkdiyi xəritələr... Biz də bunu nəzərə almalıyıq. Əminəm ki, legitim sayılmayacaq. Və Amerikada bugün bizim Zəngəzurda hərbi əməliyyatlarımızın heç vaxt əleyhinə bir söz deməyib. Bu da bizə bir işarədir. Çünki yeni çəkilən xəritələrdə Azərbaycan sözünü deyəcək, Türkiyə bizim yanımızda olacaq və Ermənistan da inşallah biz dediyimizi eləyəcək, Ceyhun bəy. Və bizim də dövlətimizin, onu da gələ nəzərə alaq ki, Ceyhun bəy deməliyik onu, dövlətimizin xarici siyasətdə son 2-3 ildə çox böyük uğurları var. Onu demək lazımdır. Daxili siyasətdə biz burada müraciət müzakirə edə bilərik və oradakı ərəksizlər... Daxili siyasətdə mübahisəli şeylər çoxdur. Amma... O siz müxalifət üzvünüz belə dedirsiniz. 2 dəqiqəniz qalıb ancaq yox elə mən... Yox 2 dəqiqəni mən özüm üçün götürmüşəm. İcazə verin mən sonra deyim. Sona çatdırım bunu. Xarici siyasətdəki uğurlarımız bundan ibarətdir ki, Azərbaycan tarixdə heç vaxt əldə etmədiyi böyük dövlətlərlə müttəfiqdir. Bu çox böyük. Uğurdu və bunu istəsəz inkar edə bilərsiniz. Hürmətli yaxın nümayəndəsi deyil ki, ABŞ bizə qarşıdır. O yaxın uğuru deyildi, ona görə başa düşürsünüz. Mən gəlin belə bunu başqa cür fırlayıb, başqa bir də veriş eləyir. Qarşı onu... məsələsi deyil. Yəni müəyyən məsələlərdə yenə də fikir adam... rəsmi televiziyalara baxanda bütün dünya ilə biz düşmənik. Yox. Sizin rəsmi televiziyalardan bir dənə sual verin, Ceyhun bəy razı mıdır o televiziyalarda? Arada bir siyasi geçişatlar eləmək də lazımdır da. Onu Ceyhun bəy özünüz təzə mövzu açırsınız. Gəlin mən başlayım bu təzədən danışmağa. Gəlin bu məqamda müxalifət və iqtidar nümayəndələri idi əziz dostlar bizim proqramımızda. Siz də fikirlərinizi deyin. Orada kommentlərdə fikirlərinizi yazmaqla yanaşır, amma fikirlərinizi burada danışılanlar barəsində, dünyada gedən proseslər barəsində deyin. İndi bilirəm ki, kommentlərin bəlkə də böyük faizi ya Kamran haqqında olacaq, ya Ceyhun bəy, ya da Seymur haqqında olacaq. Olsun, olsun, amma o daha çox siz burada müzakirələrə fikrinizi bildirin. Siz diqqətlə baxsanız, bax Feygin var, Aristoviç var, dünyada var, cürbəcə bizim kimi bloggerlər var, hansı ki danışırlar, YouTube kanalları var. Nə bilim, familiyaların bilə... Heç kim orada yazmır ki, sən yaxşı oğlansan. Yazır ki, düz dedin, səhv dedin. Orada öz fikirlərini daha çox bildirirlər və biz də istəyirik ki, siz, əziz dostlar, azərbaycanlı qardaşlar, bacılar, siz də dünyada gedən proseslərə ali olasınız. Onlarla müzakirələrə qoşulasınız. Çünki... Yəni, söhüş ritorikasına... Ümumiyyətlə, şəxsi münasibət yox. Bax, baxın. Azərbaycanda son 70-80 ildə ruslar tərəfindən bizim beynimizə yerilən bir deviz olub. Deviz nədən ibarət olub?
Azərbaycan devizi divarlara yaza bilərdi onu. Bizlik deyil. Mənim nəyimə lazım? Siyaset murdar şeydi. Bizdən kim soruşur? Hamısı eləyən masonlardır. Amma bilmir ki masonlar kimdir. Adamdan sorsan mason kimdir, cavab verə bilməyəcək. Biz ümumiyyətlə Fars gəlib bizi vurub, Ərəb gəlib bizi. Axı biz vallahi heç kimi belə bu belə deyil. Biz tarixən bu ərazinin ən qüdrətli və ən dominant millətiyik. Son 1000 ildə. Bax o bütün böyük imperiyalar var ha burada yazılan. Tarix kitablarını açın. Bir şükürallah Google var. Google'a girin və oxuyun. Adları mən sizə deyə bilərəm. Afşarlar da, Qacarlar da, Atabəylər də, Elxanilər də, Hülakülər də, Qaraqoyunlular da, Ağqoyunlular da, Səfəvilər də, Səlcuqlar da, bunlar hamısı bizim ata babalarımızdır və onların qurduğu böyük imperiyalar o dövrdə dünyanın ən böyük imperiyaları, dünya o dövrdə dünyanın Birləşmiş Ştatları biz idik. İndi biz yenidən bu məkanda, həm Qafqazda, həm İran adlanan yerdə yenidən o düşüncə qalxır, milli düşüncə qalxır və biz arzu edərək ki, Azərbaycanın içində də o milli düşüncəli insanlar hər yerdə, məktəbdə, məmurlar, bilmirəm, indi bir gün icra hakimləri bəlkə sabah başqa cür adlanacaqlar. Seçkilər nəticəsində o milli düşüncəli insanlar Azərbaycanda yönetime qoşulsunlar. Və o yönetime qoşulmaq üçün da nə Kamranın, nə Ceyhun bəyin, nə də Seymur bəyin dedikləri rol oynayır da, əsas sizin dedikləriniz rol oynayır. Yəni, siz burada öz cəmiyyətinizi qurmalısınız, siz burada öz dövlətinizi qurmalısınız. O yüzden de sizə təşəkkürümüz var, diqqətinizə görə Tanrı sizi qorusun.